Bisoğlu tərəfindən qaçırılan Aygünlə bağlı hansı sirlər açıqlanacaq? Aşıvadırım Aygün, yalvarırım. Valideynlərinin Aygünü ərə vermək istədikləri o şəxs kim olub? Bu Xəzər televiziyası tanıdır, çəkişir yapmış. Dürrənin həyat yoldaşı həqiqətən mi onu erməni qadına görə atıb? İnternetlə tanış olmuşdu. Şok, övladını həyat yoldaşının üstünə atıb qaçan qadın üzə çıxdı. 4 yaşlı Mirzağanın talihi necə olacaq? Az sonra sən axtarıram da. Tərəfindən qaçırılan Aygünlə bağlı hansı sirlər açıqlanacaq? Aşıvadırım Aygün, yalvarırım. Valideynlərinin Aygünü ərə vermək istədikləri o şəxs kim olub? Bu Xəzər televiziyası tanıdır, çəkişir yapmış. Az sonra sən axtarıram da. Həyat yoldaşı həqiqətən mi onu erməni qadına görə atıb? İnternetlə tanış olmuşdu. Şok, az sonra sən axtarıram da. Salam, xoş gördük əziz tamaşaçılar. Xoş gördük, mən hər gün çox xoş gördük. Neyiniyim, qapının ağzında məni buraxmırlar da. Ay, Brilliant xanım, necəsiniz? Bugün İsraildən qonağımız gəlib. Qoy, mikrofonu götürüm, yoxsa mikrofona ehtiyac yoxdur. Öncə İsraildə bizi izləyən, İsraildə xoş gəlmişsiniz. İsraildə bizi izləyən bütün Azərbaycanlılarımızın burada yaşayıb gedən, qəlbi Azərbaycanla döyünən yəhudilərimiz var. Onların hamısını salamlayıram. Nə yaxşı ki, varsınız. Nə yaxşı ki, bizi izləyirsiniz. Orada da bilirəm ki, demirlər sən axtaram, deyirlər xoş gedən verilişi. Doğrudur. Sən axtaram sözü yoxsa xoş gedən verilişi var İsraildə. Lalə xanım da qızınızdır da. Xoş gəlmişsiniz, nə gözəldir. Azərbaycan dilini siz başa düşürsünüz, amma Lalə yaxşı başa düşmür. Nə bilim, Allah sizi sevirəm də. Hamınızı sevirəm. Biz də sizi sevirəm. Hamınızı sevirəm. Hamınızı sevirəm. Valla, hər gün əsəb keçirəm. Dünən də çox əsəbləşdim bu Elnora məsələsinə. Mənim evdə anam belə məni tənqid edir ki, sən deyir, niyə görə səsini çox hündür oldu da? Ay, yadigar mənim, mən neyiniyim? Mən əsəbdən valla dayana bilmirəm. Dünən qalmışam, yəni, televizi söndürüm. Televizi, bacı, belə qışqırma, nerit olma. Allaha anışıram, bacı. Dünən biraz qalmışam, televizi söndürüm. Dünən xəstə edirsən, indi yaxşı. Sənə qurban olaram, mən. Oradan evdən baxmaq da yaxşıdır. Yox, pula görə qalmışdım, pensiyaya görə qalmışdım. Aldın mı pensiyanı? Şükür Allah. Dünən pensiya aldım. Aldın, bir də dövlətə yəm bir gün. Aldın. Bugün varlısan, onda sənin bacın özüməm. Can qadanalım səni. Mən razıyam. Lübə evrim razıyam, sənə qurbanım. Bugün mən səninəm. Başla, qadanalım səni mən. Səni başıma dolanaram mən. Oturun, oturun. Mən bugün istəyirəm yenə Sumqayıtda. Allah, hamısı sizi sevdim. Nurlan, mənə mikrofonu gətirin, Nurlan. Dünət baldadır.
yaraşıq paltar olmuşdu. Hə, paltar hər şey yaxşıdır. Hə. Mən ancaq sizin üçün geyinirəm. Mən bacım, mən darıxıram sayın. Deyəm, mən bilirsiniz nə istəyirəm? Mən istəyirəm tez burada tamaşaçılarımıza bəzilərinə söz verim. Ona görə ki, sonra vaxt veriliş necə gedir, necə bitir, mən inanın ki, bilmirəm də. Tamaşaçılar bunlar hamısı bizi deyib gəlib, kömək istəyirlər. Yəni, bu insanlarla da mən danışmalıyam axı. Xoş gördük. Adın nədir? Fatimə. Fatimə. Fatimə, nə gözəl qızsan sən. Fatimə, mənə müraciət eləmişsiniz siz. Gözündə, uşağın gözündə çəplik var. Fatimənin neçə yaşı var? Bir dəqiqə, Şahin, sən buna qədər cahid doktoru zəhmət olmasa bağla. Fatimə, neçə yaşın var? 6 yaşım var. Xoş gedim, xalanı sevirsən? Mən də səni sevirəm. Baxırsan mənə? Anaya deyir ki, mənə apar xoş gedim xalanın yanına. Bilirəm, çünki uşaqlar dedi mənə. Çox deyir. Nə deyir? Deyir, xoş gedim xalanın yanına apar mənə. Əməkdaşlarımız yan, ağlama. Mən deyir, gözümü sağalsın. Can. Atam deyir, xəstədir. Benim canım yoxdur. Ana deyir, sən ağlama deyir, mən də ağlayacaq. Yoldaşım, birin süp olur, üzümü tutubsun, yanınıza gəlmişəm. Cahidəcim, mənə kömək eləsin sizin əlinizlə. Kimsə əsəm, meşəsəm yoxdur. Aşkım, ama. 4 dənə evladım var, 4 dənə evlada baxırım. Yoldaşınız xəstədir? Yoldaşım xəstədir, bəli. Haradan gəlmişsiniz? Şəkidən. Şəkidən gəlmişsiniz? Fatiməyə kömək eləyəcəm mən. Çox sağ olun, Allah sizə razı olsun. Fatiməyə kömək eləyəcəyik. Şəkdən sizə çoxlu-çoxlu salamlar var. Deyirlər ki, orada 2 saatlıq yox, 5-6 saatlıq veriliş versinlər ki, biz onlara ürəkli baxaq. Xoş qədəm xanımı çox sevirik biz. Çox sağ olsun. Mən də Şəkini buradan salamlayıram bizi izləyənləri. Oradan mənə tez-tez, orada bir reklam olacaq, bilmirəm onu. Amma paxlava var, məşhur deməli bir yerdir orada. Bir də görsən ki, oradan mən özləri, mən demirəm, göndərirlər. Təşəkkür edirəm sizə, mən də yaman şirini yeyənəm. Ona görə şirinsiniz. Çox sağ ol. Cahit Bey'le bağlantımız oldu mu? Allah sizə dayaq dursun, xoş qədəm xanım. Allah balalarınızı başa kim eləsin. Bu boyda millətə kömək eləyirsiniz. Bu boyda uşaqları axtarıb tapsınız, valideynə axtarıb tapsınız. Gəl, öncə biz Xəzər televiziyasına təşəkkür edək ki, belə bir layihə var bu kanalda. Sizin ananızın əllərindən ayaqlarından öpürəm. Xəzər televiziyasının sayəsində yüzlərlə insan mən deyəcəyəm, yüzlərlə deyəcəm. Təkcə bu mövsümdə bizim, daha doğrusu keçən 4 ay ərzində bizim statistik məlumatları biz çatdırdıq. Ona görə öncə mənə etdiyiniz bu dualar var ya, onun hamısını Xəzər televiziyasının rəhbərliyinə yönləndirək, Xəzər televiziyasına yönləndirək və təbii ki, yaxşı insanlara, təmənnasız kömək edən həkimlərimizə, bu xəstələrin maddi yardımlara yardım edən insanlar var. Rəbbim onları qorusun, yaxşı insanları qorusun. Cahid bəy xəttədir mi? Mən istəyirəm, indi sizə şad xəbər verim. Cahid bəy. Azərbaycanın nömrə bir göz doktoru. Sən axtarıram da 2 ildə yüzlərlə insanın gözünə təmənnasız, pulsuz, parasız işıq verən, nur verən gözəl insan. Sizi sevirəm. Bu da mənim etirafım. Minnətdaram, çox sağ olun. Şəfiqə xan məni öldürəcək. Şəfiqə xan məni öldürəcək. Amma mən sizi bir qardaşım kimi, bir peşəkar kimi, bir insan kimi sevirəm. Nə yaxşı ki, varsınız, nə yaxşı ki, siz səni axtarıram da. Bax, bilmirəm, siz indi işləriniz hədsiz dərəcədə çoxdur. Amma bu xanımın göz yaşları, mən elə efirə girərkən qəlbim ağrıdı. Uşağın 6 yaşı var, vəziyyətləri çox ağırdı. Yəni, 4 uşağa baxır, həyat yoldaşı xəstədir. Balaca Fatimə var, Cahid bəy 6 yaşlı. Gözündə çəplik var, siz də bu sahədə nömrə 1-siz də. Minlərlə çəp gözlükdən əziyyət çəkənlər ki var, onlar sizə nömrə 1-siz olduğunuz üçün sizin yanınıza gəlir. Mən də göndərirəm sizin yanınıza. Minnətdaram bütün xoş sözləriniz üçün. Sözsüz ki, borcumuzdur. Yəni, minlərcə Fatimə kimi, yüzlərcə Fatimə kimi onu da bağrımıza basmağa hazırıq. Göndərin, biz onu ən yaxın əməliyyat günü sabahda əməliyyatı alarıq. Fatimə, Fatimə,
Fatime, eşittin Cahit Bey ne dedi? Dedi ki sabah Fatime gelsin. Cahit Bey'e bir öpücük gönder. Öpücük gönder böyle Arda ile Arın kimi. Çok teşekkür ederim Cahit Bey size. Minnettarım. Ama tekçe Fatime ile benim hayışım bitmir. Benim hayış feslim başlayanda bitmir. Buyurun. Burada yaşlı nenelerimiz de var. Siz de göz istiyordunuz da. Gözünde problem var. Hayış ederim Cahit Bey görürsünüz. Siz göze gelmem, siz de göze. Bir yaşlı atamız var, iki yaşlı nenemiz var. Onları onu da sabah gönderim. Tamamını sabahlar gönderin. Onların hamısını emniyat edip size geri tahvil vereceğim yeni gözleriyle. İndi Cahit Bey, benden incimediniz. O ne demeydi? Bu bizim borcumuzdu. Her çok bir teşekkür ederim borcu size. Çok minnettarım size. Rabbim sizi korusun. Sizin timsalınızda insanlara yardım eden, yakşılık eden bütün insanlara yardım ol ya Rabbim. Çok teşekkür ederim size. Sabah gelirsen. Nihayet ki. Ama göz ameliyat ondan sonra da gel ha stüdyoya. Haycan. Ve belli siz de gideceksiniz. Siz de siz de. İndi verilişe başlayayım da qonaqlarım küsəcək məndən. Başlayayım verilişə. Neyim? Belə başladıq bu günləri. Bir daha xoş gördük deyək, qonaqlarımıza da xoş gəldin deyək və bugünkü qonaqlarımızın təqdimatı ilə verilişə başlayaq. Nimruzə Hüseynova, bəstəkar Memarlar İttifaqı və Rəssamlar İttifaqının üzvü. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Şəfiqə Nağıyeva. Dünənləri burada yoxuydunuz, Yadigar müəllim də eşitdi, Tahir müəllim dedi ki, bu yeri alacağım. Ala bilməz. Şəfiqənin əyəqqabısını giyə bilərlər, yerisini yeriyə bilməzdir. Yəni dedi ki, el eləyəcəm ki, tamaşaçılar hamısı mən istəsin, bu kresloda özüm oturum. İstəyirsiniz? Ay neyzə, tibbi ekspertimiz Bəxtiyar Hüseynov. Əməkdar artist Şuşa Dövlət Musiqili Dram Teatrının direktoru Yadigar Muradov, xoş gəlmişsiniz. Və Fəridə xanım, Narınç Uşaq Psixologiya Mərkəzinin psixologu Fəridə xanım studiyamızdadır, xoş gəlmişsiniz. Bu arada bizim o mənim qulağımda reklamlar. Xəbərlər, reklamlar, xəbərlər deyən Şahinin doğum günüdür. Şahin, səni təbrik edirik. Qardır bu Şahin. Şahin, səni qucaqlayıram, öpürəm, bağrıma basıram. Neçə yaşların olsun, məsuliyyətli, işini sevən və bilirsiniz necədir? O, işini sevir, məsuliyyətlidir. Mənim yanımda əgər bir işçi sona qədər illərlə işləyirsə, o yaxşı işçidir deməli. Əgər bir işçinin mən vidalaşıramsa, yola salıramsa, bunu əmin olun. Xoşqədəm peşəkarı heç vaxt yadından çıxartmır. Heç zaman heç bir peşəkar insan Xoşqədəmin yanından gedə bilməz. Çünki Xoşqədəm onu qoymaz. Əgər bir insan gedirsə, O getmir. Onu mən yola salıram və işləmək istəmirəm. Çünki mən peşəkar insanlarla işləyirəm. Mən istəyirəm ki, peşəkar olsunlar. Və bugün mən başqa bir kanala işə gedərkən, o kanalda, özəm mənə harada yaxşılar var, onu seçirəm. O kanalda yeganə göz qoyduğum və bir gün bu məndən işləyəcək dediyim Şahin idi. Gələndə də özüm yanına gətirdi. Çox sağ ol, Şahin. Sən mənim sevimlimsən, qəlbimsən, ürəyimsən, canımsan və oğlaqımsan. Oğlaq bir cüdü mənim kimi. Nədənsə bu oğlaqların hamısını çox sevirəm mən. Fədakardırlar, qədirləri. Amma mən, yox, mən sənin qədirini bilirəm. Oğlaqlar sadiqdirlər, eytibarlıdır, əziyyət çəkərlər, zəhmətləri ilə yüksələrlər. Şahin də elədir, təkcə mən yox Şahin. Eyni zamanda bütün sənaxtarımın kollektivi səni təbrik edir, tamaşaçılarımız təbrik edir. Şövqü bəy, rejidə, pultda əyləşən hər kəs deyir ki, Şahin, doğum günün mübarək olsun, neçə doğum günlərini bizimlə birlikdə keçirəsən. Şahin, doğum günün mübarək olsun.
Atası oğlu tərəfindən qaçırılan Aygünlə bağlı hansı sirlər açıqlanacaq? Aşıma dönüm Aygün, yalvarıram. Valideynlərinin Aygünü ərə vermək istədikləri o şəxs kim olub? Bu Xəzər televiziyası kanalı, çəkişə gəlmiş. Az sonra sən axtarıram da. Deməli, 17 yaşlı Aygün. Bilirsiniz ki, günlərdir burada müzakirə olunur, əziz tamaşaçılar. Günlərdir burada müzakirə olunur. 17 yaşlı Aygün anası iddia edir ki, zorla qaçırılıbdır. Necə? Nə olubdur? Aygün zəng eləyər. Bəs kimin zənginə görə çölə çıxmaq istədiniz? Nədənsə yəqin çox vacibdir də. Dünən harada qalmışdıq? Qısa bir xatırlatmamız var. İzləyək. Bir dostumuz da var, ona zəng, biz buradaydıq, zəng vurub ki, mən evimizə gəlmək istəyirəm, deyirlər, Atuanı öldürəcək, oğlan deyir. İndi də atasına təzdən zəng vurdu, ata başı öldürür. Zəng eləyib, dünən bu sözləri deyib. Bu sözləri deyib ki, mən özümü öldürəcəm, day. Siz mənə bir sir dediniz. Bəli. O sirri açın, qoyun tamaşaçı da bilsin. Açın, iki ili bundan qabaq. Onun böyük qardaşı polis idarəsində işləyir. O mənə 3-4 dəfə zəng vurur. Yəni Tərlan. Bəli, Tərlan. Təklif elədi ki, gəlin bacım, mən Aygünə xoşum gəlir. Aygünü mənə verin. Mən dedim ki, mən verə bilmərəm. Aygün də istəməz. Aygün uşaqdır, yaşdan çox uşaqdır. Sənin 36 yaşın var. Qıza dedim ki, ana qurban, Tərlan səni istəyir. Dedim, mənim Tərlanla zəhləm gedir. Əgər mənim onlara qız verməni olmaq niyyətim olsaydı, onun polis qardaşına qız verərdim də, day türmədən 24 gündür, 2 ay 24 gündür çıxan qardaşına qız verməzdim ki. İki qardaşın ikisi də eyni qızı istəyirdi. Hə, çox maraqlıdır. Əminsinizmi ki, Aygünə təzik var, anam? 100%. Amma sizə zəng eləyibdi, deyibdi ki, mən istəmirəm sizi. Xeyr, mənə deməyib, atasına deyib ki, ata yalvarıram. Da bu iş eləyib, mən ömrüm boyunca belə bədbaxt qalacam. Gəlsin o WhatsApp yazışmaları, bunu siz çıxartdınız, düzdürmü? Sizə bunu kim verdi? Qızın rəfiqəsi, düzdürmü? İndi bunlar sizin əlinizdədir də. Siz indi bunları rahat şəkildə aparıb, hüquq, mühafizə orqanlarının qarşısına qoyacaqsınız ki, mənim qızım məcburiyyət qarşısında şantaj edilərək qaçıb. Pulu mesaj yazıb gələndə şərtim olacaq. Əgər hə desən, telefonu verəcəm, nömrələrin də şəkilləri də siləcəksən. Yox desən də əl çəkməyəcəyəm. Bu, Eminin yazdığı mesajlardan biridir. Şantaj mesajlarından biri. Digər mesajlara baxaq. Atanın da verməmə ehtimalı var. Verməsə də qaçırdacaq. Siz bilirdiniz ki, bacınızın oğlu qızınızı istəyir, hə? Xeyr. Bilmirdiniz. Bu, 5 günün içində olan söhbətdir. 5 günə də heç bir sevgi məhəbbətdən söhbət gedə bilməz. 5 günə qədər? Bəli. Əminsinizmi? 100%. Mən telefon danışıqlarını çıxartmışam. Yanvar ayının 1-dən 11-nəcən. Orada 2 dəfə, 3 dəfə, yəni 8-dən 11-nəcən danışıqlar. Yaxşı, az danışıq olubsa, bu şəkillər Eminin əlinə necə keçibdir? Şəkillərin Eminin əlinə keçməyi, biz onlarla qohumuq, bacı uşaqlardır. Buradakı şəkillər elə bir şəkillər olubdur ki, bu qız qorxub, sizə deməyib, qoşulub oğlanın yanına qaçıbdır. Elə dərd orasındadır ki, biz bunu bilmirik ki, burada nə var ki, bu qız qorxub qaçıb. Bəli. Onlar bir dəfəlik bilsinlər, o qızı orada əgər həqiqətən bu ailənin dediyi doğrudursa, o qızı öyrədirsinizsə, bu fikrinizdən vaz keçin. Ona görə də mən Bəybalaya müraciət edirəm. Eminlə işim yoxdur. Emin həqiqətən də mənlə danışdı və razılaşdıq. Bütün işin başında dayanan Bəybaladır. Bəlkə oğlunu qoruyur. Bəli. Ola bilər. Atada oğlunu qoruyur. Amma bu anada öz qızını qoruyur. Bu atada 17 yaşlı ailənin nə olduğunu anlamayan qızı qoruyur. Qızım hədə qorxu nəticəsində gedib ora, o artıq o ən ağır addımı atıb. Bundan sonra atdığı addımlar onun üçün çox kiçikdir. Çıxdığı pilləkənlər çox kiçikdir. O ən böyük addımı onda atıb ki, o cür ən böyük, ən çox onda qorxub ki, onun böyrünə düşüb gedib. Ya onu süpürüyüb aparıblar.
Hələ bunu biz bilmirik. Və o siz dediyiniz kimi o qız o qızla başa düşür ki, qayıdıb gəlsəm nəsə ola bilər. Hələ heç bəlkə məni atam qəbul eləməyəcək. Ancaq amma ata qəbul edəcək. Əslən belə deyir. Mən qızımı bu verişə girməmişdən də danışmışam. Qızım bu sözləri orada da demişəm, burada efir vasitəsilə də deyirəm, bu milləti, xalqın qarşısında deyirəm, bu hər bir gənc qızın başına gələcək hadisədir və atalar, analar bu hadisəyə hazır olsun. Mən onun qabağında bir ana kimi yenə diz çökürəm. Ay Allah. Ki, Aykün, qayıt evimizə, sən mənim iç balansan, ağzımdan dilirsən, həyatımsan, mən bütün dünyamı sənin üstündə qurmuşam. Mənim dünyamı, Muradın dünyasını yıxma başına. Muradın dünyasını başına yıxma, Aykün. Dağ başında bir gün... Aygün zorla mı kaçırılıb? Əminsinizmi ki, Aygünə təzyiq var, ana? 100%. Onu kaçıran Emin studiyaya gəlir. Valideynlərini Aygünə ərə vermək istədikləri o şəxsdən şok açıqlamalar. Az sonra sən axtarıram da. Öncə deyim ki, İsraildən bizim qonağımız var dedim. Burada əyləşibdi. Öz Cahangir bəy öz qardaşın axtarır, hə? Cahangir bəy. Qardaşınızın adı, soyadı Mirbağırov Namiq Bəhmanoğlunu axtarır. Bəli. Mirbağırov Namiq Bəhmanoğlu. Nə zaman Namiq itkin düşüb? 20 il bundan qabaq görüşmüşdük. 20 il bundan öncə. 22 il. 22 il bundan öncə Mirbağırov Namiq Bəhmanoğlu itkin düşüb əziz tamaşaçılar. Cahangir bəy də gəlib İsraildən öz qardaşını axtarmaq üçün şəkli ekrandadır. Tanıyanlar, bilənlər varsa Namiqlə bağlı bizə zəng edərlər. Amma biraz sonra sizin sürətinizi izləyəcəyik və sizi də dəvət edəcəm. Ancaq Aygün məsələsinə toxunmadan öncə istəyirəm ki, dünən burada olan 34 il sonra atasını axtaran bir xanım var idi. Onu dəvət edin. Elnurə. Buyur studiyaya. Öncə gəlin, mən qısa bir xatırlatmanı özüm deyirəm, sonra dünən studiyada olan hadisələri birlikdə izləyəcəyik. Elnurə 34 ildən sonra gəldi sən axtarırama ki, atasını tapsın. Mənim bir tərəfim qırıqdır, mən ata istəyirəm. Mənə onun heç nəyi lazım deyil, sadəcə bilmək istəyirəm. Tanımaq istəyirəm. Hə, Elnarə? Elnurə? Mikrofonu götürün. 34 il onsuz keçirdim. O elə bildi mən onu pula görə, vara görə, evə görə. Danışacaqsan, bir dəqiqə, səbr et. Amma bura çıxarkən... Dedim, ümidlərim var idi ki, çıxacaq atadır. Gəlin, dünəni izləyək biz. Çünki Elnurə şok addımlar atacaqdır. Mən Şirinova Elnurə axtarıram atam Şirinov Bəhman Abbas oğlunu. Valideynlərim Bakıda oxuyublar, orada da tanış olublar, evləniblər. Sonra bilmirəm nətər olub, ayrılıblar. Sonra mənim mamam atıb nənəmin üstünə ikinci həyat qurub. Mənə saxlayıb nənəm. 3 aylığından atamın üzünü görməmişəm. Nənəm deyib, ay bala, sənin atan çox gözəl insan olub. Almetini verib 18 yaşına kimi, o almeti mənim anam alıb. Mənim nənəm məni saxlaya-saxlaya anam alıb. Mənə ərəməyəm nənəm verib, mənədən öyəliyən nənəm olub. Sadəcə olaraq hər şeyim olub, bir yanım qırıq olub atadan. Mənim 34 yaşım var, 10-cu sınıf tələbəsi qızım var. Sadəcə olaraq heç nəyini istəmirəm, sadəcə olaraq səni görmək istəyirəm, səni istəyirəm, heç nəyini istəmirəm. Özümün hər şeyim var, bircə səni istəyirəm, çıx üzünü görsən. 34 il səni axtarmayan bir atanı axtarmağa dəyərmi? Ananla atan haqqında heç nə vaxtsa danışmısan mı? Niyə danışmadın?
Mən xoş gəlmişəm. Nə bilim, yox, bax 34 yaşım var. Bir dəfə getdin, oturdun. Onunla belə bir ana bala kimi söhbət elədin mi ki, ay ana, mənim atam kimdir? Bir dəfə xoş gəlmişəm xanım. Gəldim Ucar, elə bu atam Ucar rayonunda olub anadan. Ora gəldim əmmin evinə. Əmmin yoldaşı zəh vurdu, analığım götürdü telefonu. Elə bil dedi ki, qızın gəlib. Onda da analığım çığırdı ki, telefonda. Mənim oğlanlarım bilməsin ki, onun bacısı var, nə bilim nə. Ondan sonra da atam... Neçə yaşın var idi onda? Onda harasa bir 5 il var, xoş gəlmişəm. 34 ildə həməşə oturub ağlamışım, bir yanım qırıq qalıb, bir yanım qırıq qalıb, tək qalmışam. Ata boşanıb, artıq yükdür, gedib təzə ailə qurub. Ana atıb yükdür, gedib təzə qurub, ortada amıya yükdür. Ona görə bunu bəyənmir. Bilsiniz necədir, Loğman müəllim? Ata arvadın qorxusundan addım ata bilmir. Ana da o ikinci oğlu ki var, hansı ki evi alıb öz adına, indi verəcək də o oğlana. Sənin nənənin evi o ikinci kişidən olanındır. Sən hələ 3-4 aylığında anan tərəfindən atılmısan. Düşünürdün ki, bəlkə atam yaxşı olar, hə? Mən oğluyum, böyük oğluyum. Telefon səhəli. Gəl, qədəş, gəl. Siz niyə icazə vermişsiniz ki? Bir şeydir, nəyə görə gəlir ki? Övlad atası ilə görüşsün xanım. Övlad indi bilir ki, atası var. Elnura xanım kimdir? Elnura xanım, müəllimin birinci nigahından olan qanuni övladıdır. Birinci nigahından? Bəli, çünki orada onun doğum haqqında şahadət nəməsindən... Qardaş, bilirsən nə var? Bu nə olub, o olub gedim ki? Mənim Allah'ın şükür, ailəm, uşağım, hər bir şey. Mənim qarəyim, mən tanımıram elə bir adam. Mən tanımıram onu. 18 yaşında Ayşe, o olub, vermişəm, olub, hala xoş olsun. Ay, qarəyim, istəmirəm, başqa dönüm. Səbəbim deyil, nə? Səbəb nə səbəb ola bilər? İstəmirəm. Mənlik deyil, mən imtihan edirəm, mənlik deyil. Söv, gəl, sizə yaxşı. İndi bu söhbət olub keçmişdə. Bəhmən kişi dedi ki, o qız mənim deyil. Bəhmən kişi, bəli. Qızın atasının kimliyini bilirsinizmi? Yox. Bəs o qadınla evlənəndə, bəs bilmədin ki, bu qadının uşağı var, hamilədir, niyə qəbul elədin onda? Niyə 18 il aliment verdin əgər sənin qızın deyilsə, ay Bəhmən kişi? Bax ha, mən bunu DNA testi üçün müraciət edəcəyik biz. Siz dediyiniz sözə diqqətlə, diqqətlə faktorsa deyin. Siz deyirsiniz, bu qız mənim deyil, mən sənə deyirəm, yəni qızım, sən məhkəməyə müraciət edib atalığı sübut etdirə bilərsən. Bu qız sənindir ya başqasının? Bilirsiniz, Xoşadan xanım, o söhbət olub çoxdandan bir neçə evindən. Çoxdandan yox, hep burada axtaran qız sənin qızındır, deyir atamı istəyirəm. Sən bu qızın atasısan yoxsa yox? Atası deyiləm. Qəbul edəmirəm. Atası deyilsən. Yaxşı, bəs necə oldu ki, öz atalıq verdin bu qıza? Məcburiyyət qarşısında qalıb vermişəm. Niyə məcburiyyət qarşısında qalın? Sizi silah gücünə mi apardılar adı vermək, soyadı vermək üçün? Silahdan mı istifadə etdi o qadın? Yox, müəyyən şeylər var. Efir söhbəti dördə. Bacı qardaş kimi deyirəm. Bəhmən kişi, siz 34 il sizin üçün göz yaşı tökən... Sizin üçün, sizi ata bilən bir qızın həyatını məhv elədiniz siz. Məhv elədiniz. Heç bir şey fikir deyil. Güclü ol. Atasını məhkəməyə vermək üçün sən axtarırama gəlib. Dünən atasını axtarmaq üçün gəlmişdi, təzada baxın. Bugün atasını məhkəməyə vermək üçün. Öz sözləri ilə, səs tonu ilə, özü öz dediyi sözü təkzib eləyir. O kişi yalan danışır. Məncə də sonuna qədər getməlidir. Bu qədər yalan olar. Böyük bir ehtimalla. Yox, bu qədər yalan olar. Bir təklifim var. Xanım versin məhkəməyə. Onu danışacaq Şəfqə xanım. Onu demək istəmirəm. Mən öz hüquqi cəhətdən əsaslandırıram.
əgərləri çıxsa, deməli, atalıq həmin ata çıxsa, onu verirsən mənəvi ziyana. Gəlin, öncə Elnurəni dinləyək. Bəli. Elnurəni dinləyək, baxaq görək. Elnurə. Xoş gedəm, xanım. Mən 30... Elnurə, mən sənə veriliş də elə burada, deyəsən, o hissədə var idi xatırlatmada da. Orada belə bir sual vermişdim ki, 3-4 aylığında sən atılmışsan anan tərəfindən. Və sən də dedin ki, doğrudur. Dedin mi bu sözü? Var, o görüntülər efirdədir. Dedin, düzdür mü? Anan niyə sən 3-4 aylığında atıldı? Xoş gedəm, xanım. Atmaq da belə daha o ikinci ailə yəqin qurmaqdan ötəri. Nənəm deyə ikinci ailə həyatı quran analar. Şəfiqə xanım. Nasıl uşaqlarını atırlar? Kim atır ki? Aparır da uşağını özünü. Yəqin kişi deyib ki, bir cəhətlə səni alıram ki, bu uşaq olmasın. İnanmıram. Bir anana saxlasın. O, nə bilim, anıya lazım olmuyor. O kişi onda anıya lazım deyir, Yadigar müəllim. Bəli. Nə? Kişi əgər o sözü bir uşağı olan qadının qarşısında o şərti qoyursa, o qadın o kişini həmən günün qapı arxasında qoymalıdır. Qoyaydı da. Ağlı olan xanım, ağlı olmayıbsın deyilə. Ağlı olan xanım evladından keçməz deyək bu. Minnədə kişi olsun. Ağlı yazıqdır, başına düşəcəkdir onun səsi. Amma yaxşısını ana bilir. Ana bilir. O uşaq kimin uşaq? Minnədə kişi olsun. Tahir müəllim bir söz desəkdi, hamı cümacı özür istəyirəm, deyəcəkdir ki, Tahir müəllim niyə bunu belə deyir də, Yadigar müəllim. Amma haradasa bir haqqı var idi də ki, yəni... Bəs mən dünən deyəndə ki, ay balan, neyinirsən o 34 il səni axtarmayan atanı? Siz mənə nə dediniz? Xahiş eləm, bir xatırlatma eləyim. İndi mənə deyir ki, mənim fikrimi geri qaytar. Yəni, mən layihənin yaradıcısı, aparıcısı kimi heç bir kimsəni qınaya bilmərəm ki, bura niyə axtarmağa gəlmişsiniz. Mən sizin yerinizdə otursam orada. Oradan deyərəm. Mən oradan... Çox şey deyərəm. Sizdən daha sərt bəlkə danışarım, bəri başlar deyirəm. Çox sağ olun. Amma mən indi... Mən axı Elnurəyə kimi olan insanlara deyə bilmərəm ki, siz niyə axtarmırsınız. Bəlkə bəziləri həqiqətən də mən də Elnurənin yerinə olsam, gəlib atamı axtarardım. Nə deyim sizə? 34 il sonra da, 40 il sonra da, 50 il sonra da, inan mənə gələr. Xoş gedəm xanım, 10-10 deyil. 34 il bir ata, bir evladının xəbəri olmayıb. Mən özüm özümə söz vermişim, onun uğrunda ağlamayacam. Çünki ona deyəsi ata dölmüş o. Amma dünən başqaydı. Ona deyəsi ata dölmüş. O, deyirdi, mənim qızımdır. Ancaq mən səni istəmirəm. Deməyirdi ki, məndən döl, o mənim qızım döl. Mən onu tanımıram, o kimdir? Çıxıb evrəm. Elnurə, bəs mən ondan pul istəmirdim, var istəmirdim, ev istəmirdim. Sadəcə olaraq atamı istəyirdim. Deyirdim, qoy cəmiyyət görsün ki, bu Elnurə xanımın da atası var. Mən ondan heç nə istəmirəm. Gəlsin, subu deyirləsin. Şəmkir rayonu yerəyət kəndində evim var, balalarım var. Gözəl həyat yoldaşım var. Heç onu kimi atadöl mənim yoldaşım. Mənim ki, qızım var. Mənim balalarım arxadır, mənim yoldaşım. Halal olsun o kişiyə. Halal olsun sənin yoldaşına ki, sənin arxanda belə durubdur. Sənə o ata yox, elə o kişi lazımdır. Sənə həyat yoldaşım lazımdır. Bilmədim, elə olacağını bilsəm, xoş gedəm xanım. Heç çıxıb axtarmazdım. Daha da mənim həyatımı darmadağın idi. Ölənə kim bu yara mənimlə gedəcək? Belə ekspertə də düşsə olacaq eləcə də. O qorux denlədi onu. O yalan danışdı orada mısında. Kimdən qorxdur? O kincə həyat yoldaşından qorxdur, xoş gedəm xanımım. Yəni... İnsan Allahdan qorxsa olmadı onun, Allahdan qorxmadı o. Fikirlənmədi, öləndə mənə nə Azrailə nə cavab verəcəm axı. Və mən evladımı bu boyutda milyon cəmatın içində şantaj elədim ki, o mənim qızım deyil. Deyirdi, evladım istəmirəm. Əvvəl dağılmışdı. Doğru deyirsən. Bu daha böyük yaradı. Mən də səninlə razıyam. Bilirsiniz necədir? Mən Şəmkirə düşmüşəm. Xoş gedəm xanım. Mənim avtobusdan. Yorğanı başıma çəkirəm. Elə bil başım qazan olub. Özümdə də öyləm ki, ay Allah, bu millət içində hərə bir söz deyəcək ki, aha, bu beləymişdir. Atası bunu qəbul eləmədi.
Elə deməydi. Bu boyda cəmaat baxırdı mənim. Bəs cəmaat var. Hamı var. Deyəcək, Elnurə belədir. Elnurə, mənə belə deyir. Şəfiqə xanım, mənim anamın günahı yoxdur. Mənim anamın günahı yoxdur. Sadəcə olaraq da hər insanın bir səhvi ola bilər. Hardan bilirsən, hamının səhvi yoxdur. Bəlkə Xoşgədəm xanım demişkən düz deməyib anan sənə. Yox, Şəfiqə xanım. Yaxşı, düz anan düz deyib, hə sənə. Onda niyə bizim əməkdaşlarımızın üzünə qapını açmadı? Xoşgədəm xanım orada evində döndü. İzləyə həmən, mən dünən onu göstərmədim. Şəfiqə xanım, orada olmayıb. Dünən mən onu göstərmədim. Dünən o süjeti göstərmədim. Bilərək göstərmədim. Bu qıza zərbə vurmaq istəmədim. Amma izləyək. Sən deyirsən evdə olmayıb, hə? Yox, mənim anam burada evdə olmayıb. Hal-hazırda Şəmkirdə evləri var. Bir dəqiqə. Onlar orada evdə olmayıb, amma biz zəng eləmişdik. Demişdik ki, gəlin ora. Efirdən ki, görür. İndi baxır, görür, apan sənə neyini. Elnorə, sən hər şeyə hazır ol. Sənin heç bir halda günahın yoxdur. İndi məhkəməyə vermək istəyirsən atanı, çox gözəl. Mən də razıyam, arxanda da dayanmışam. Sonuna qədər gedəcəyik. Bəhmən kişi sübut eləsin ki... Sübut eləsin ki, mənim qızım deyil. Əgər sübut eləsə və rəy olsa ki, onun qızı deyilsən onda. Onda kimi verəsən məhkəmə? Ananı? Ananı verməlisən ki, anan alladıb da səni. Onda eləsin. Bəlkə elə Bəhmən kişi, sənin anının yanında toyu getməlidir o el arasında deyirləri. Bildin? Elə üç aylıq südəmər körpəni atıb ərə gedən elə Bəhmənin yanında toya bayrama getməlidir də. Aydın məsələdir. Yox, bunda heç bir günah yoxdur. Bu gəlib öyrənsin nədir. Amma ana həqiqəti deməli. Doğru deyirsiniz. Sonra iki uşağım var, ailəm var. Problem lazımdır sənə. Anan o iki körpəndir. Atan da o ərini bərt tut. Vəssalam. Simbolə yaxşı ailəm var, nə istəyirsən? Şimdi sən düzlərə ana axtarsan, ata axtarsan. Yox, məsələ ondadır ki, əgər ana onu alladıqsa... Mən artıq əsəbləşirəm çox. Ata hələ aliment veribsə 18 yaşına kimi, ata böyük iş görüb. Onda belə çıxır ki, özgəyən uşağın aliment. Onda sübut eləyərdə verməzdi alimenti. Mən inanıram ki, o kişi yalan danışır Şəfqə xanım. O yalan danışır hamısını. O qorxu danışır. O dəfə ucar rayonla getdim. Anda maman çıxardı, anan çıxardı efirə və yaxud anan qapına çıxardı. Deyərdi, o kişi yalan danışır. O uşaq onun uşağıdır. Versin elə məhkəməyə aydınlaşır. Məhsəm müzakirədə gedir. Ona bax, bir onun sifətinə bax, adam cilidin oxşuyurmu, gör. Necə? Xoşgədəm, arvadın bir sifətinə baxsan. Xanım, xanım, siz niyə təqqir eləyirsiniz ki? A-a, siz niyə təqqir eləyirsiniz ki kimisə? Nə olubdur ki o qadına? A-a, buyur Yadigar müəllim, deyəsən dünəndən qalan sizsiz. Hə, dünəndən qalan mənəm. Və, buyur, niyə? Yaxşıdır da, düzdür. Bax, bilirsiniz nə tərdir? Yaxşı olmasaydı elə anası var idi da. O, bilmək olmaz da, həyatın işidir. Hamının problemi var. Bu dəqiqə problemsiz adam yox. Aydın de, ay bala, mən dünən sənə dedim, ay bala, sən nə istəyirsən? Heç nə istəmirəm. Sadəcə olaraq 34 ildir. Dedim, bir yarım qırıq da atamdır. Bax, mən bir dənə söz deyim. Ay bala, gir birinci anandan soruş da. Sən, mən onun uşağıyam, yoxsa yox.
Soruşdan. Bəzi insanlar var, Şəfiqə xanım. Bəzi insanlar var, baxır görür ki, Xoşqədəm xanım kiminsə bir problemini həll eləyir falan. Efirdə görünmək xatirinə, efirə çıxmaq xatirinə xırda bir problemi gətirir gündəmə. Yox, elə deməyəkdir. Mən bu özüm biabır eləyəcək, gələcək, oturacaq orada ki, o kişi də desin ki, mənim qızım deyil. Bəs bunun adı nədir? Bunun adı odur ki, bu bilmir. Ana da alladır bunu, ata da düz demir. Bura gələnə qədər orada axtarışda olardı da, əmlərini tanıyırdı, qohumlarını tanıyırdı. O sözü özündən eşidərdi. Özləri bilərdilər, öz ailələri, öz nəsimləri bilərdilər. Sən inanırsan banana. İnanıram, xoş gedim xanım. Sən inanırsan mı ki, anan sənə bütün həqiqətlər deyib. Bax, bir dəfə gəldim bura. 34 ildən sonra, 34 ildən sonra sən burada bütün həyatını yenidən belə də sıfırladın. İndi təkrar, kişi də çıxdı, dedi ki, bəli, mən ona aliment də vermişəm, bəli, mən ona baxmışam da, soyadımı da vermişəm, amma məcburiyyət qarşısında qalmışdım. O uşaq mənim uşağım deyil. O sözü indi məcburiyyət qarşısında qalıb, ikinci arvadının yanında elə deyir. İndi qalıb məcburiyyət qarşısında elə deyir. Siz inanırsınız ki, o kişi yalan deyir? Bəli, mən inanıram ki, o... O qız onun qızıdır. Bax, indi Elnarə, əgər sabah məhkəməyə verəcəyik, deyə nə deyirəm, arxandaya, bu yolu gedəcəyik. Birdən anan yalan demiş oldu. Xoşqədəm xanım. Onda kişi verəcək bizim əlində. Yox, yox. Bir saniyə, icazə verin, Elnarə cavab versin. Onda əsr atasını axtarsın, görə kimdir o. İcazə verin, buyur. Bilmirəm ben. Bilmirsən, eləmi? Deyirəm, bəlkə bundan da vazgeçəsən. Deyirəm, bəlkə elə burada qapadasan. Bəlkə anan nəyisə gizlədir səndən, Elnarə. Elnurə, özün də dedin, ananla münasibətin o qədər də belə yaxın olmayıb ki, sənə hər sirrini açsın. Yox, xoş gedəm, xanım. Gəlsinmi o qadın studiyaya? Gəlsinmi, gedəsənmi? Yenə sual verəm. Elnurə, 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 düşün. Gəlsin. Düşün, Elnurə, düşün. Gəlsin. Həyatını məhv etmə, Elnurə. Önəmli olan odur ki, həyat yoldaşın yanındadır, uşaqların yanındadır. Amma yenə də deyirəm, bir düşün də. Elnurə özü anası ilə danışmır ki. Elə ölsə öyrənirdi də hər şey ondan. Yəqin yoxdur da münasibə. Aygün, anonsunuz varmı Şahin izləyək anonsu? Aygün zorla mı qaçırılıb? Əminsinizmi ki, Aygünə təzyiq var, ana? 100%. Onu qaçıran Emin studiyaya gəlir. Valideynlərini Aygünə ərə vermək istədikləri o şəxsdən şok açıqlamalar. Az sonra sən axtarıram da. Aygünü kim... Görəsən, nə ilə qaçırıblar? Oğlanın maşını var? Maşını zadı yoxdur. Bəs nə ilə qaçıb? Mən dünən dedim, bəlkə vağzalda qız elə özü gedibdir, oradan qoşulub qaçıb. Aygünün verdiyi ifadədə də elə yazılıb, ancaq mən bir səhər-səhər polis idarəsinə də getmişdim. Prokurorun da qəbulunda olmuşam.
Əvvəla mən demək istəyirəm ki, xanımın haqqı yoxdur. Hər dəqiqə deyir ki, o türmədən çıxıb mənim qızımı qaçırdım. Düzdür, bu ağır işdir. Ağır. Mən buna razı deyiləm. Amma türmədə qeyrətli, namuslu, heç nədən ora düşən, əgər cinayət eləyibsə onun cəzasını çəkib çıxıb, halal zəhmətlə yaşayan oğlanlarımız, qızlarımız var. Siz elə onu hamıya şamil eləməyin. Səhv edib, səhvin ucbatından şamil eləməyin onu hamıya. Mənim yoldaşım türməyə çıxıb. O düzgün deyil, siz də deyirsiniz, dəqiqə başı deyirsiniz onu. İkinci bir məsələ, bu əgərləri, qulaq asın, xahiş eləyirəm, deyirsiniz dəqiqə başı onu. İkinci bir məsələ var, siz deyirsiniz ki, qızımı qaçırdım. Bu qızı qaçırtmaq üçün maşın lazım idi. Qızı zorla o maşına, ya özü yox, köməkçi də lazım idi orada. Qızı tək onu apara bilməzdi o. Onun əlin, ayağını tutub maşına soxub aparmaq lazım idi. Deyirsiniz, maşın da olmayıb. Əgər qız yolla gedibsə, avtovağzala, deməli qızı məcbur aparmayıblar, özü gedib. Biz demədik onun maşını yoxdur. Biz dedik, onun maşını yoxdur. Yəni, dedik ki, onun maşını, bilinmir ki, kimin maşını ilə gəlib. Şahin, hazırıq mı biz? Biləsvar rayonundan Bakıya bir dənə maşın lazımdır. Deməli, bir dəqiqə. İndi bizə bir nəfər zəng eləyibdir. Deyir ki, Aygünü mənim idarə etdiyim avtomobildə apardıq. Xoş gördük sizi. Elmətdin, xoş gördük sizi. Bəli, salam əleyküm. Axşamınız xeyir olsun. Deməli, siz deyirsiniz ki, Aygünü sizin maşınınızda aparıblar, hə? Bəli, Emin məndən olub. Bir dəqiqə deyən, siz bu ailəni, yəni Eminin ailəsini, Emini tanıyırdınız? Emini tanımışam, Eminin bacısının bir yerdə, biz restoran sistemində işləyirik, Asiyan işləyirik. Hə, Eminin bacısı ilə birlikdə, deməli, restoranda afisant işləyirsən. Restoranda, restoran sistemində işləyirik, Emin də bacısına görə tanımışam. Hə, Emin yəni... Yəni, bu qaçırılma planı onda əvvəldən olub da, bu plan qurulubdur. Yəni, danışıb, işi da hazır edib. Bir dəqiqə, Eminin bacısının xəbəri var idi ki, Aygün qaçırılacaqdı. Bilmirəm, yox. Necə yox, sən Eminin bacısı ilə bir yerdə işləyirsən sən? Yox, Emin başqa yerdə işləyir. Eminin bacısıyla mən bir yerdə işləyirəm. Deyirəm də, Eminin bacısıyla bir yerdə işləyirsən. Emin də gəlib. Sən yəni Emini yox, Eminin bacısını tanıyırsan. Necə ola bilir ki, sən tanımadığın Emin üçün gedib qızı qaçırırsan, amma Eminin bacısının bundan xəbəri yoxdur? Tanıyıram, Emini də çoxdan tanıyam, bacısını tanıyam. Emin başqa yerdə işləyir, biz də ikimiz bir yerdə işləyirik. Hədə ikiniz bir yerdə sənə bu təklifi ki, elədi Emin. Bacıya dedin, ya demən, reklamımız var, xəttə qalın, xəttdən ayrılmayın, reklamlardan sonra bağlanaq. Aygün zorla mı qaçırılıb? Əminsinizmi ki, Aygünə təzid var, ana? 100%. Onu qaçıran Emin studiyaya gəlir. Valideynlərini Aygünə ərə vermək istədikləri o şəxsdən şok açıqlamalar. Az sonra sən axtarıram da. Elmətdin, davam edək. Elmətdin, yəni səninlə birlikdə çalışan Eminin bacısına demədən sən getdin Eminlə qızı qaçırmağa. Öncə onu deyim ki, səninlə çalışan o qız ki var, iki gün öncə mənimlə danışdı. Dedi ki, mənim özüm belə indi xəbər tutdum və rayona getdim. O qız da mənə elə demişdi. İndi yaxşı. Qızı haradan qaçırdınız? Qızı Beləsvar avtovağzalından. Haradan? Beləsvar rayonun avtovağzalından. Yox, haradan? Haradan gəldin? Evdən gəldin, götürdün. Qızı? Bəli. Bir, mən gedəsimində işləyirəm. Emin zəng elədi ki, bir yer var, ora gedir. Taksi danış gedir, bir yer var, ora. Dedim, nə məsələdir? Dedim, qız qaçırdıram. Dedim, xəbərim var. Dedim, yox, xəbərim mənə az verir ki, heç kimə deməkinə qız qaçırdıram. Aha. Alo. Bəli, eşdirəm. Getdin də nəyisə, qızı qaçırtmağa getdin. Qızı haradan götürdün? Qızı Beləsvarın avtovağzalından götürdük, çıxdıqsa gəldik. Yaxşı, saat 6-da çıxan bu qız neçə kilometr məsafə var? O 3 kilometrdir. Olmasa 2 kilometr. 100 kilometr yox. Hava neçədə qar açılır sizdə? Nə? Yəni, qaranlıqda bu qız durur saat 6-da,
2 kilometr, 3 kilometr. 6-5 arası. 6-5 arası kız geldi avtomazdana. Avtomazdana. Mindi maşına, tıstı geldi Bakı'ya. Kızı Bakı'ya kaçırdı. Bəl, bacısını kaldı. Ama bacısı diğer rayona kaçırmış da, ben de rayona gittim. Səhəri gedilib rayona. Hə də deyir ki, qız özü gəlib də. Eşitmədiniz, deyir özü gəlib. Yox, necə ola bilər ki, 17 yaşında qız gecə qaranlıqda saat 5-də. 5-6 arası. Anası demişkən, qız qaçırdısa, gündə hazırlığa gedirdi də. Nə ehtiyac var idi? Axşam 7-də çıxırdı, çıxıb deyir, 9-da çıxırdı. Bəli, eşitirik. Qulaq alsın. Yəni, burada zorla qızı qaçırmamışıq. Başa üstü, anası mən dünən internetdə baxıram, mənim qızımı zorla qaçırdılar, deyir, oğrayıblar. Qızı zorla qaçsın, mindirməmişim maşına. Əşi, yox, mən demək istəyirəm ki, qız qaçırdı. Biz ana demir ki, mənim qızımı süpürüyüb aparıblar. Ana deyir ki, mənim qızımı şantaj eləyiblər. Siz nə qədər şofir pul almışdınız? Nə qədər? Nə qədər şofir pul almışdınız qaçırmağa gələndə qıza? Bacısına görə gedib gəlməyə 100 manat pul daşmışdı. Amma izahatda 80 manat yazılıbdı. Ha, 100 manat elə bir... Amma izahatda Emir 80 manat yazıbdı. Buradan nətən oldu ki, hələ bir dənə də yalanız. Mənim qızım atam evindən avtobaksala getmək üçün 10 dənə kameranın altından keçməlidir. Qulaq asın, mən sözümü sattırıram, mən fikrimi sattırıram. Sən bizə gələn oğlansan valideynlə. Mənim fikrimi sattırmağa vaxtın çox olacaq, narahat olmayın hər. Siz bir dənə deyə bilərsiniz ki, avtobaksalın yanından hansı bina yerləşir? Hə? O mən belə sual, mən o qədər tanımayam ki, mən orada bina yerləşirəm. Niyə ki? Sən cinayət eləməyə gedirsən, bilmirsən hələ gedir. Mən başa düşə bilmirəm, sualı verim ona, mən başa düşə bilmirəm. Bu qız gündə hazırlığa gedirdi. Ana ilə getmirdi, heç kimlə getmirdi. Çantasını asırdı ki, nə ki, qaçan qız elə qaçıb çıxıb gedirdi də, gecə niyə gedirdi ki? Nə olmuşdu ki, nə gecə vaxtı vacib idi ki, qız ən azından bir ətirinlə gələrdi evimizə, atam evinə, gələrdi bir çorabınla, bir şeyinlə götürüb çıxıb gedərdi də. Heç olmasa şəxsiyyət vəsiqəsini götürər. Şəxsiyyət vəsiqəsini götürərdi özünlə. Hə, götürməyib. Sənətlərin götürməyib, heç nə götürməyib. Eminlə qız dayoğlu bir boğuludur. Danışıblar eliblər, nə mümkün danışıblar, tevhidlə danışıblar. Biz 20 yanvar dairəsindən minmiş, danışmışdır. Qızı gətirdik 20 yanvar dairəsinə qədər, orada həşət mağa pul oldu. Dedik ki, qocam adam görməsi promu evə gətirək 100 mağa pul daşmışdır. Gördünüz, 80 manat, 100 manat oldu. Yalanı gördünüz. Fırradın. Elmettin, yandın. Yandır özü. Heç qız izahatında yazıb ki, saat 4-də qaçmışıq biz. Hə, qız izahatı. Biləsi var, rayon şöbəsində həm izahat var. Ay, Murat kişi, 5-6 arasında olub qız. Qız saat 4-də qaçsa. Biz saat 3-də 20 yanvar tarihəsində çıxmışıq. 5-6 arası biz qızı qaçmışıq. Hə, qız izahatda da var ki, mənim... Ola bilər sizin heç bir savadınız yoxdur, ancaq mənim qızım 5 dənə müəllim yanına gedirdi, hazırlığa gedirdi. O sizin fikrinizdə, ancaq mənim qızım nə yazırsa düz yazır. Ona necə öyrədiblər, o cür yazır. Çünki o izahatı yazanda siz yox edir orada, onu bəybala yazdırıb ona. Bəybala yazdırmayıb. Hamısı çıxacaq ortaya, narahat olma. Sən bəybalanın yanındaydın. Heç narahat olma, hamısı ortaya çıxacaq. Sən bəybala gildə yaşayırsan? Yo, mən bəybalanın yaşamıram, mən Bakıda yaşayırsan. Sən bilirəm Bakıda yaşayırsan, valideynlə bizə gələn oğlansan, Turabın bacısı oğlu. Yox, mən... Hay? Yox, mən... Qabaqma çörək qoydum, yedin ha, Molluya gəlmişdi, sən min oğlansan. Molluya? Anam Molluya. Manat bu məsələni həll eləyir. Yalan fakt var. O qədər yalanlar var, onları araşdırın. Bir dəqiq, Şəfqə xanım danışsın. O qədər yalanlar var, onları araşdırın. Bu 20 manatın üstündən əmri bu əsəliyir. Yox, bu beləsmara gəlməyib. Doğrudur. Bu doğrudur. Bu beləsmara gəlməyib. Beləsmara bağzalından. Bağzalda nə var idi? Ən azından bir gəlibsən də qız qaçmağa gəlibsən. Yox, deyir ki, mən tanımıram da biləsuvarı. Deyir, biləsuvarı tanımıram. Bu
beləsləri 50 il sibitan yer, valideynlə beləsləri də göndərir ki. Eləmi? O, bu dediyin adam... Bu deyir, ha, mən valideyn, valideynlə işləyirəm. Hə. Bildiniz, mən bu oğlanı çox vacib tanıyıram. Mənim evimə gəlib bu oğlan. Mən mollanı niyə gətirmişdilər, mollanı? Mollanı? Bəli, bunun başı... Estağfurullah. Bir saniyə, lazım deyil, xayiş edin. Ha, yaxşı, demə. O orada nə yazıb, nə yazmayıb, istintaq sirrini açmağa bizim ixtiyarımız yox. Biz prosta deyə bilərik ki, düz... Çünki Şəfiqə xanım, yəni canlı efir bitsin, canlı efir bitsin deyərik mən. Yəni onda... Şahin, devam edin. Zorlamı qaçırılıb. Əminsinizmi ki, Aygünə təzyiq var, ana? 100%. Onu qaçıran Emin studiyaya gəlir. Valideynlərini Aygünü ərə vermək istədikləri o şəxsdən şok açıqlamalar. Az sonra sən axtarıram da. Elməddin. Bəli. Elməddindən ifadə götürülübmü? İfadə verdin mi? Sən də getdin mi ora? Ara getdim. Polisə çağırdılar mı səni? Məni yox, heç bir heçim səni çağırmıyım. Alınmalıdır o. Ona görə ki, o qaçır. Şəfiqə xanım, mən qızın atasıyam. Qızınız qaçırılıb. Qız özü. Vəkil var, vəkil. Gedəydiniz, deməli, vəkil tutaydınız. Vəkil gedəydi, girəydi işin içinə. Qızınızla görüşə idi, qızı dindirə idi, dərhal bilinəcə idi ki, məsələ nə yerdədir. Siz özünüz bıraxmışsınız da, boş bıraxmışsınız. Mənim o biri baldızımla Eminin o biri birisi xalası evi var ha. O evlə mənim atamın evinin arasında bircə ev var. Düzdür, niyə Emin gedib mənim qızımı vağzaldan qaçırdır? Kim o 3 metr... 3 kilometr ayına qaçırdır. Gedib elə xalası gilin qapısının ağzında duruydu. Mənim qızım atam evindən gəlib o maşından minəydi də. Niyə mənim qızım saat 4-də durub rayonun o başına, bu başından o başına gedirdi. Da elə xalası, birisi də qonşuq da orada minəydi də. Aygün xanım, xanım, bircə saniyə. Aygünün, yəni mən bilmirəm, indi qaçıran deyir ki, belədir, sizdə onu, çünki siz olmuşsunuz o ifadələr verilərkən, mən orada olmamışam. Yəni, məlumatlısınız da, yəni ki, qızınız özü etiraf edib ki, mən qaçmışam, qaçandan da sonra iş qapadılıb, çünki nə deyə bilərlər ki, bu qız deyib ki, mən özüm getmişəm. İndi mən bəybalanı dəvət eləmişəm. Siz deyirsiniz ki, bütün olanların başında bəybala dayanıb, hə? Qız qaçandan sonra bəli. Qız qaçana qədər yox. Ola bilər xəbər, yoxdan da qız qaçandan sonra bu işlərin başında duran oldu. Yola söyləyəm, mənim qızımın verdiyi ifadə budur. İfadədə görün, hansı polisdir? Bir saniyə, mən baxıram, mən baxıram. Başıda görüşdürün altıdır, hanı? 36-cı bölmənin hanı məhz şəxsi alınan? İfadə alan adam. Qız burada bir saniyə, qız yazıbdır ki, mənim qol qızın qoludur. Necə yəni, budur da yazıb mən, Almasova Aygün, Murad qızı. İzahat bu nədir? Qol bunun deyib, deyə, qol bunundur da. Pasport şəxsiyyət vəsiqəsində də qızın da qolu bu daha. Baba, qızın qolu görürsünüz, yox, bu daha, bu daha. Qız bütün dəftərlərin əzərində qol çəkir, qızın qolu bu daha. Yox, indi sabahları bu veriləcək ekspertizaya, orada müəyyən etmək... Xaş edirik, olsun.
Eks mi deyə xahiş edirəm? Yo, verəcəkdir, yəni siz... Hanı bu alan şəxsiyyətin, bu ifadəni alan şəxsiyyətin adı? Bu qızın öz qoludur. Mən sizə bir belə deyək də... Qızın qolu bu daha. Qızın elə öz qoludur, baxın. Qızın öz qoludur. Yox, siz buna burada qız deyib ki, mən özüm getmişəm. Yox. Axı, heç alan adamın adı yoxdur. Ana deyir ki, ana deyir ki, mənim qızımın mesajlar gəlsin ekrana, mesajlar. Bəzi mesajları göstərmirəm, çünki Emini gözləyirəm. Orada bəzi şeylər var, WhatsApp-a gələn mesajlar var. Yox, qızın qoludur. İndi biz nə bilək ki, bu qızın qoludur? Qız öz beyi. Şəxsiyyət vəsqəsini verin, baxdı. Burada kimsə qol çəkib. Yox, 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 bu... Bu elə qızın, bu qızın öz qoludur. Bəlkə o şərtdir. Deyir, şərtim olacaq sənə. Əgər versən, razılaşsan, telefonu verəcəm. O şərt bəlkə qaçmaq şərtidir. Aldım, deyir ki, şərtim əgər mənim diliklərimə. Qız da deyib ki, yəqin sevgililik təklif edəcək də mənə. Göndərir ki, bu mənə belə şeylər yazıb göndərir. Görün, bu məndən nə istəyir? Bu da yazıb ki, qıza bəzədən ki, yəqin ki, sənə sevgililik təklif gələcək də. Eşidirsiniz məni, ona deyirəm, bura baxsın. Ay xanım, bu izahatın başlığını oxumusunuz? Biləsivar rayon polis şöbəsinin rəisi polis polkovniki cənab filənkəs filənkəs oba. Bircə dəqiqədə. Qızın bütün danlıları burada polisdə çıxarılıb, yazılıb, doğulduğu vaxt işsiz, məhkum olunmamış filan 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 kəndinə qədər Nəsimi kəndi. Bu da izahat yazılıb. İzahat verir ki, mən özüm izahat, bu da qızın izahatıdır. Aşağıdan da bircə dəqiqə. Bir saniyə, bir dəqiqə. Ola bilər, o hansı yerdə idisə, həmən yerdə də ola bilər. Bəli, həmən qoldu, bəli, bəli. Həmənkidir mi? Bəli, bəli, bəli. Baxın, bax, indi mən... Bir saniyə, gəl otur, gəl otur. Adı, adı, başladı da. Başladı, yox, adam yox idi işlə. Arxan, gəl bura, gəl bura, gəl. Bu, baxın. Polis rəisinə özü izahat yazıb. Bir saniyə, yadigar mənim, bir dəqiqə. Anonsa çıxaq. Aygün zorla mı qaçırılıb? Əminsinizmi ki, Aygünə təzyiq var, ana? 100%. Onu qaçıran Emin studiyaya gəlir. Valideynlərini Aygünə ərə vermək istədikləri o şəxsdən şok açıqlamalar. Az sonra sən axtarıram da. Xanım, əyləşin. Deməli, bir şey deyim sizə. Sənin qızın özü qaçıb və ya dediyin kimi şantaj edilib. Mən bunu bilmirəm. Mənim bildiyim budur ki, sənin baba-baba qızın gedib, bu faktdır. Mən fakta inanıram. Fakt budur. Qızın gedib orada. İndi nəyin altında deyə bilmərəm. Onu bəlkə qızın dediyin kimi, nəsə şəkili var, nə var, nə video var. Mən bilmirəm axı orada nə var. Bəlkə buna görə atasına zərər verməmək üçün açıq şəkildə gedib və onun dediyi də bura yazılıb. Bunu qoy kənara. Bu müzakirə obyektidir. Bir dəqiqədən. Bunu mən müzakirə obyekti deyil mənim. Mənim müzakirə obyektim bu dəqiqə. Siz onu müzakirə obyektindən çıxardın. Sən indi başqa şey düşün ki. Mənim qızım şantaj edilib. Özün deyirsən, əlində faktlarım var. Sən onun üzərində dayan. Şantaj yolu ilə qaçırılıb, faktlar da ortadadır. Fakt ortada deyirsən. Sən onu yoxsam qızın gedib. Orada polisə deyib ki, mən özüm gəlmişəm. Polisə ifadə verib, qolun çəkib yola salıblar. Get, sizə də deyiblər ki, qızın gəlib nə deməli idi? Gedib qızı zorla gətirib sizin evinizə salacaqdı. Ha? Yox, bundan sonra... Nədən sonra məllim? Bir dəqiqə deyək. Əgər qız onu yazıbsa, gəlib sizə desə ki, mən şantaj olunmadan özüm könüllü getmişəm, özüm də imzamla qol çəkib izahat vermişəm. Bir dəqiqə deyək. Nəyə araşdıracaqsınız, Murad? Mən elə biləm ki, siz şantaj sözün, belə deyək, tam anlamırsınız, nə demək? Ola bilər, mən şantaj sözündən xəbərim yox. Şantaj budur. Yəni, bu şey faktdana. Qorxuzuram, evdən çıxardıram, ondan sonra da o hamısı təsbih kimi dalbadal gəlir. Ay kişi, qorxan idi. Qorxan idisa o, əgər Murad, qorxan idisa, qorxusundan anasına, atasına məlumat verə idi. Demək, dəhindi, o da bu cür. Nətər deyəmək? Sizə deyərdi də, mən şantaj edirlər. Niyə demədilər? Şantajı deyib ki, mənə şantaj edirlər.
şantaj edirəm. Ha, niyə demir? Sən mənə dedin ki, evin məni niyə gecə zəng vurmuşdu ki? Bütün bir saniye, Diana'nın bircə saniyə, Emin mənə söz vermişdi ki, mən Aygünü də götürüb bura gələcəm. Emin dünən mənimlə danışdı, bugün də danışdıq Eminlə. Emin mənə söz verib və mənə deyir, xoş gedəm xanım, Aygün özü qaçıbdı. Öz istəyilə və mən onu gətirirəm. Yəni, mən Emini gözləyirəm, amma Emindən öncə Elnurənin anası, o ana ki, 3 aylığında qızını atmışdı. O ana ki, bugün kişi deyir ki, o uşaq məndən deyil, Elnurə mənim qızım deyil, başqa kişinin qızıdır. Elnurənin anası studiyamızdadır. Buyurun studiyaya. Xanım, bu qız kimin qızıdır? Yox, sənin qızındır, bilirəm. Uşağın, qızın atasının adı nədir? Şirinova Bəhman. 3 aylığında uşağı niyə qatdı, atdı? 3 ay yox, anam 3 il saxlamışam. Yox, 3 aylığında bir dəfə atmışsan, kişini şantaj eləmişsən, kişi elə deyil. Sonra da kişi geri qaytarıbdı uşağı. Hə, 3 yaşına kimi saxlayıb. Kişi saxlayıb? Yox, mənlə də, mən saxlayıb onunla. Hə. Siz o kişi ilə necə tanış olmuşdunuz? Sumqayıt Deska zavodunda. Və sonra niyə ayrıldınız? Sonra qardaşlarım var, onlar biraz araya narazılıq saldı, dava saldı, onunla dalaşdı. Resmi nikahınız var idi? Resmi nikahımız da var idi. Siz bəs yaxşı, niyə görə ata deyir ki, o uşaq mənim deyil, anada çox gözəl bilir, dedi xoş gedəm xanım. Anam, siz anadan soruşun, o sizə itiraf edəsin. Anam, ekspert var, anam, dünya var, cəzamı çəkim. O elə deyir, mən bugün bu 9 milyon qarşısına çıxmışam, cəzamı ver. Səhvim var, cəzamı bir. Yox, mən kiməm ki? Biz kimik ki cəza verək? Hədə, yəni, deyirəm, mən çıxım. Sizin qızınız deyir ki, mən istəyirəm ki, dəqiq biləm ki, mənim atam kimdir. Mən kiməm ki? Hədə, anam, mən sözünü deyirəm. Atan xət... Aygün zorla mı qaçırılıb? Əminsinizmi ki, Aygünə təzid var, anam? 100%. Onu qaçıran Emin studiyaya gəlir. Valideynlərini Aygünə ərə vermək istədikləri o şəxsdən şok açıqlamalar. Az sonra sən axtarıram da. Deməli, sizə şər atırlar. Ana, qızım, kömək elə anana mikrofonu tut. Qadın qalım, mən yəni 9 milyonun qarşısında mən özüm fədəkər qadın olmuşam. El qabarının uşaq saxlamışam. Gədəbəy rayonu Miskinli kəndində. Orada da xəstəxana içsiyim, bir dəqiqə xəstəxananın süpürgəsiyim. Mənim heç bir günahım yoxdur, ay bala. Əli qabarını necə uşaq saxlamışsan ki, anı onun üstünə atıb çıxıb getirsin? Şəfqə xanım, qəbəhətdir çıxmaq. Hə? Qəbəhətdir çıxmaq. Ananın üstünə atmaq qəbəhətdir. Niyə anamın üstünə? Anama... Əli gedirdin, uşaq. Şəfqə xanım, anama özüm baxmışam. Niyə qalmadın? Şəfqə xanım, anama özüm baxmışam. Ay bacı, başa düşürəm, əli gedirdin, uşaq o da özündən ərə evinə aparır. Özümün yanımda olub, ata evi mənimdir. Ged araşdır, ata... Bəs axı, sən getmirsən, ərə uşaq qoyursan, anamın yanına. Yox, ata, mənim heç kəbinim zadım yoxdur. Qızım, elə mən özüm anamın yurdunda uşağını özüm saxlamışam. Getmişimsə də görürsünüz. Ay Şəfqə xanım, atamın yurdunda getmişəm uşağını özüm saxlamışam. Deyirsən getməmişəm axı ərə. Yox, ay başqa yerə getməmişəm də ya ata yurdunda olmuşam. Yəni kişini ora gətirmişəm. Hə, orada ata yurdunda olmuşam. Kişini ora gətirmişəm. Ay qadın, hə, kişi orada olub ata yurdumuzda. Bəs niyə dediniz ki, anam məni atıb nənəm saxlayıb. Ya mamamın anası saxlayıb da orada. Niyə anan orada yox idi, nənən səni saxlayır. Ananı görürdün hər gün. Qardaş, bunu saxlamışam, ev eləmişam, buna ata lazım idi. Ay qız, ananı görürdün orada. Özüm buna imkan dairəsində şərait bilmişam. Bəs bunu deyirdim, mən görməmişəm ananı. Yox, gəlib gedir nənəmin evinə anasını. Demirsiniz bir evdə olduq, deyirsən gəlib gedirdi. Demədin nənəmin yanında qalırdım, gəlib gedirdi anam. Elə demədin. Hər şey
Her şey Allah'ın elinde. Abala öz kızın dedi de. Abala ben diyen söhbetti valla. Kızım ben özüm miskinliğe yaşamışam. Bu kız televizyaya çıkmak için, görünmek için böyle bir şey fikirdi. Ayrı yerde yaşamışam. Özüm de buna bakmışam. Özüm bakmışam da kızın dayakları. O onu gösterin de hoş geldim hanım. Şefika hanım, mamam ikinci hayat yoldaşını. Nenem bakmayayım. Hayat kurup başka evi var idi. Başka evi var. Mən nənəm saxlayım. Dönəm, dönəm, bunu niyə danışırsan? Niyə qışqırırsan? Niyə qışqırırsan? Mən nənəm saxlayım. Anıma dönəm, mənə niyə deyirsən? Anam saxlamayıb da nənəm saxlayım. Bəs anan deyir, mən saxlamışam. Anan yalan deyir axı onda. Görək işə baxırsan Allah. Şəfqə xanım, sözlər düz danışır. Xaş deyirəm, nə olar? Oyunumuz dağıldı, bilmirik ama. Görəcək günlərimiz var, eyvallah. Deməli, deyirsən ki, məhkəmiyə verir, hə? Xoşqədən xanım, bəli. Məhkəmiyə verirsin. O kişi də yalan danışır, o da yalan danışır. Anan da yalan danışır. O da yalan danışır. Anan da yalan danışır, o da yalan danışır. O da yalan danışır. Anası niyə yalan danışır, Xoşqədən xanım? 18 yaşına kim bunu atmamışam çöllərə? Aba çölə necə atmırlar, ərə getmirsən? Yox, Xoşqədən xanım, bir dəqiqə məni dinlə. Küçələrə atan analar, kızına yer durmur. Mən buna yer durmuşam. Nə anova vermişsən? Ata ilə bağlantı eləyin. Mən getdim, xoş gedim xanım. Mən 10 gündür xəstəyəm. Bu şey xəstələndi. Yerdən qalxmışam, özü bilir. Niyə çıxmasın? Niyə atasını axtarmasın? Niyə gizlədirsən sən qızını? Artıq o kişidən mən ayrılmışam. Nə olsun, sən ayrıla bilərsən. O qız ayrılmayıb o kişidən. Yaxşı kişini məhkəmiyə vermirlər. Yaxşı kişi 34 il öz övladından uzaqda qalmış. Bir dənə kişi ilə bağlantı yaradaq. Mən tez sponsorlarımız haqqında məlumat verim. Baş sponsorumuz Medeira Hospitalıdır. Bütün şöbələr Medeira Hospitalında fəaliyyət göstərir. Qeyd edim ki, tamaşaçılar, Azərbaycanın və dünyanın ən peşəkar həkimləri Medeira Hospitalındadır. Bütün şöbələr fəaliyyət göstərir. İstər stomatoloji, istər pediatriya şöbəsi. Yəni, bütün şöbələr stomatoloji. Əgər səhhətinizdə hər hansı bir problem varsa, Medeira Hospitalına müraciət edə bilərsiniz. Digər bir sponsorumuz Verazol Qurd Əleyhinə Vasitədir. Əgər ailədə bir nəfərdə qurd xəstəliyi varsa, ailənin bütün üzvləri yoxlamadan keçməlidir, xüsusilə də uşaqlar. Qeyd edeyim ki, uşaqlarda daha ciddi fəsadlara yol açır bu xəstəlik. Və təbii ki, bu xəstəliyə qarşı mübarizə apararkən də ən effektiv vasitə həkimlərin tövsiyə etdiyi Verazoldan istifadə edəcəksiniz. Xüsusilə də uşaqlar çox rahat şəkildə qəbul edəcək, çünki dadı, siropun dadı çox gözəldir. Keçi buynuzu deməli bəkməzi olduğu üçün dadı çox yaxşıdır. Uşaqlar rahat şəkildə qəbul edir. Respublikamızın bütün apteklərində satılır. Tabletlər böyüklər üçün, siroplar uşaqlar üçündür. Digər bir sponsorumuz Türkiyənin məşhur mebel brendi olan Merinos'dur. Qeyd edeyim ki, Merinos nömrə 1-dir. Zövqünüzü oxşayan gözəl. Ay xanım, icazə verin mən. Zorla mı qaçırılıb? Əminsinizmi ki, Aygünə təzyiq var, ana? 100%. Onu qaçıran Emin studiyaya gəlir. Valideynlərini Aygünə ərə vermək istədikləri o şəxsdən şok açıqlamalar. Az sonra sən axtarıram da. Dəhşət. Ana etiraz elədi. Ana deyir ki, bağlanmasın. Axı, sən gəlib çıxmışsan mikrofonu... Düzünü desin, düzünü deməsə Allah tala onun cəzasını bir saniyə, bir saniyə. Bir cədən olsa da düzünü desin, mən çıxıb gedirəm, desin mənə.
kızımdır, çıxıb gedirəm. Heç nə istəmirəm. Bir saniyə dayan xanım, bir dəqiqə bağlayın o kişini xəttə, amma mən indi sponsor haqqında məlumatı davam etdirim də. Var kağızlar Şahin. Aparmaq istəyirəm. Deməli, Merinosu, mən xanım bir saniyə sakitlik, bir saniyə sakitlik, sakitlik. İlahi, bu nədir? Bu dəhşətdir valla. Mən həqiqətən bu 8 ildə yaşamadıqlarımı yaşayıram, Yadigar müəllim. 2 ildə yaşamadıqlarımı yaşayıram. Siz də elə mənim kimi, siz də? Bəli, bəli. Digər bir sponsorumuz Merinosdur, Türkiyənin məşhur mebel brendidir. Yataq dəstləri, qonaq otağı dəstləri, nə bilim, ay Allah, sponsor haqqında məlumatlar da verə bilmirəm. Yəni, bütün belə deyək, gözəl mebelləri əldə etmək istəyirsinizsə, Baybək Prospektə. Mən kömək edirəm, mebel alana biri də hədiyə verirəm. Ay, sağ ol, hə, 2300 manata bir yataq dəsti alana bir qonaq otağı dəsti hədiyə edilir. Qızına köçürmək istəyənlər. Nə bilim, evinin mebellərini dəyişmək istəyənlər, gedin Baybək Prospektə 64-də və orada deyin, xoş gedəm göndərib bizi ki, sizə biraz da endirimlər olsun. 2300 manata əslində endirimdir, 2 mebel alırsınız. Mən onları reklam eləmişəm hətta. Bəli, hə, hətta siz bəli reklamında olmuşsunuz. Digər bir sponsorumuz bizim, bu tərəfdə sağda bu xanım qoymur, solda da buya bilmirəm sponsorlar haqqında məlumatı necə deyim. Bu tam çaylardır, digər bir sponsorumuz Azərbaycanın öt çayıdır, tam təbii, tərkib. Samaşaçlar, heç bir boya, heç bir qatqı yoxdur. Ona görə də siz gedəcəksiniz marketlərdən butam çaylarını əldə edəcəksiniz. 27 növü var və qeyd edeyim ki, fitness çayları da var. Arıqlamaq istəyənlər istifadə edə bilərlər. 10 kilo arıqlamaq istəyənlər bir ayda. Mənim hədəfim elədir də ona görə. Digər bir sponsorumuz Preda Uşaq Bezidir. Əziz valideynlər, analar, balacalar, balaca uşaqlara çox diqqətlə baxmalısınız. Bezlər də çox önəmlidir. Çünki hava alması, komfortlu olması bunlar çox önəmlidir. Bizim tibbi ekspertimiz də bilir ki, həqiqətən də uşaqlarda, yəni çox ciddi az yaşlı körpələrimizdə bezlər alarkən onun o quruluğu, sonra... Bəli, Preda uşaq bezləri, bax, elə bezlərdən son dərəcə keyfiyyətlidir, maksimum komfortu təmin edəcək körpələrinizin. Bu uşaq bezlərinin pambıqdan hazırlanan maye keçirici və bloklayıcı qatları var. Mayeni içəridə saxlayan xüsusi super absorbent qatı və patent olunmuş unikal hava keçirən parçadan üst qat sayəsində körpəniz gün boyu özünü daha gümrah hiss edəcəkdir. Körpə üçün olduqca komfortlu elastik yan batların sayəsində uşağın hərəkət etməsi daha rahat olacaqdır. Preda uşaq bezləri yeni nəslin seçimidir. Ona görə də analar gedirsiniz, Preda uşaq bezlərini əldən edirsiniz. Digər bir sponsorumuz Narın Uşaq Psixologiya Mərkəzi, autizm, kəkələmə, nitqdə problem, yaddaşda problem, serebral iflic kimi xəstəlikləriniz varsa Narın Uşaq Psixologiya Mərkəzinə gedəcəksiniz. Xalqlar dostluğunda, gənclikdə 9-cu mikrorayonda və Gəncədə filialları var. Geyimim üçün X-Lady qadın geyimlərinə təşəkkür edirəm. Mən həyəcanlıyam. Qınaq var. Amma biz onu qınamamalıyıq. Çünki neçə yaşında olsun. Mən düzdür. Bir saniyə danışacaqsınız. Mən digər sponsorumuz Aytən Sonsuzluq Mərkəzinin bizim digər bir sponsorumuz Sonsuzluq Mərkəzidir. Bugün də studiyada nə qədər insanlar var. Qeyd edim ki, sabahda 5-ci gün Aytən Səfərova bizim studiyamızda olacaqdı. Ona görə də övlad həsrətində olanlar sabah Aytən xanım studiyamızda olacaq, gələcəksiniz. Azərbaycanda nömrə bir ginekoloqdur. Azərbaycanın bir nömrəli sonsuzluq mərkəzidir ki, illərlə övlad üzünə həsrət olanlar, 10 il, 15 il, 18 il övlad həsrəti ilə yaşayan valideynlər, analar var ki, yolunuz düşsün sonsuzluq mərkəzi Aytən xanımın yanına, oradan siz artıq uşaqla çıxacaqsınız. Evinizdə uşaq səsi gələcəkdir. Tələsin Aytən Səfərovanın yanına. Təkcə övlad istəyində olan analar yox, eyni zamanda ginekoloji problemi olan qadınlar da gedə bilər. Türkiyədə təhsil alıb, Azərbaycanın bir nömrəli ginekoloqudur. Mən ondan başqa həkim tanımıram, şəxsən özümü deyirəm. 050-455-82-82 də nömrəsidir. Elə bax, bu dəqiqə zəng eləyə bilərsiniz və sabahda Aytən xanım studiyamızda olacaqdır, gələ bilərsiniz. Amma
Amma burada mən tibbi ekspertimiz burada olmuşkən, uroloq, androloqumuz, yəni bu sonsuzluqdan danışanda ki, bilinsin ki, bəzi kişilər var, elə kişilərdəndir. Onların belə deyək, onlara görə də kişi sonsuzluğu var. Məsələn, bizim uroloq, androloqumuz Bəxtiyar müəllim çox Azərbaycanda bu sahədə nömrə bir həkimdir ki, yəni o kişi sonsuzluğuna da son demək istəyənlər androloqumuz Bəxtiyar müəllimin yanına gedə bilərlər. Bundan əlavə bizim mən 3-cü gün qəbuludur bizdən nə qədər xəstələr. 4 xəstəmiz əməliyyat olundu da. 4 xəstəmizi də artıq əməliyyat etdiniz. Birini də göndərmək istəyirəm yanınıza. Reklamlarımız var. Reklamlardan sonra elə qaldığımız yerdən davam edəcəyik. Aygün zorla mı qaçırılıb? Əminsinizmi ki, Aygünə təzyiq var, ana? 100%. Onu qaçıran Emin studiyaya gəlir. Valideynlərini Aygünə ərə vermək istədikləri o şəxsdən şok açıqlamalar. Az sonra sən axtarıram da. Bir az sonra o oğlan da xəttə qoşulacaq, amma Emin mənə söz veribdi. Mən Eminə inanıram. Bəxtiyar bəy, bayaq sözümüz yarımçıq qaldı. Burada bizim, belə deyək, heç bir təmənnasız əməliyyat edirik. Dünən 4 nəfər böyrəkdən uroloji əməliyyatları həyata keçirdi. O cümlədən bir androloji deyəsən əməliyyatınız... Yəni, spermas tamamilə sıfır olan bir xəstəyə varikosel əməliyyatı elədi, damar genişlənməsi deyirik buna xayalığın. Mikroskopik varikoseliktom elədi, inşallah onda bir problem olmayacaq, spermlər sağ olun. Çox təşəkkür edirəm sizə. Çox təşəkkür edirəm insanlara yardım edirsiniz. Burada bir xanım da var, xahiş etmə fəsli başlasın. Yoxsa mən Elnurənin anasının o elədiklərini özümü hazır hələ hesab etmirəm. Şok içərisindəyim, gəlin bir yaxşılıq eləyək. Nədir sizin probleminiz, xanım? Böyrəyimdə daş var. Böyrəyinizdə daş var? 3 daş var, bir xarici olub. 2 daş qalır. Bir viral da var, amma qadın... Anladım. Bəxtiyar bəy, yardım edək. Əlbəttə ki, gəlsin. Pulsuz, təmənnasız. Gəlsin, əməliyyatında eləyərik. Əlbəttə ki. Maddi imkanım yoxdur, kiraya qalamam. Maddi imkanı yoxdur. Biz sizdən pul istəmədik ki, Bəxtiyar bəy, onsuz da buradan göndərdiklərimə yazıq. Bizim burada çalışan, bizə kömək edən doktorlarımız 1 manat pul belə almırlar. Təmənnasız hamınız. Bəlkə elə deyil. Ay sənə qurban olum, hələ bir get uroloji problemini həll elə, ondan sonra da Aytən Səfərovanın yanına göndərək sən. Gələnlər hamısı istəyir ki, biri gəlib deyir, 8 dənə xəstəliyim var, 8 həkim. Deyirəm, Allah sənə kömək olsun. Bir icazə ver, birini həll elə, ondan sonra ikinci həkimə gedək də. Gedirsən, pulsuz, parasız, urologumuz, nömrə birimiz, Türkiyədə o da təhsil alıb. Bax, mən fəxarət hissi ilə deyirəm, Aytən Səfərova. Türkiyədə təhsil alıb. Cahid Şahbazov Türkiyədə təhsil alıb. Mircəlal bəy Türkiyədə təhsil alıb. Bəxtiyar bəy, uroloqumuz, androloqumuz Türkiyədə təhsil alıb. Və dövlət hesabına təhsil alıb. Dövlət təmin edib onları təhsil haqqını dövlət ödəyibdir. Və fəxr edirəm ki, bu insanlar orada qalmaq şansları olduğu halda, bəziləri hətta işləyib orada xəstəxanalarda. Məsələn, Bəxtiyar bəy, neçə illər Acıbadəmdə deyəsən işləmişsiniz. Sonunda vətəninə gəlibdir ki, dövlət mənə şərait yaradıbdır, pul verib, məni oxudubsa, mən öz ölkəmə gəlib xidmət etməliyəm. Və bugün Bəxtiyar kimi doktorlar, Bəxtiyar müəllim kimi doktorları biz dəstəkləməliyik. Öz doktorlarımızın peşəkar, belə deyək, öz işini bilən doktorlarımıza dəyər verməliyik. Və sizə təşəkkür edirəm ki, sən axtarramdasınız. Sizə təşəkkür edirəm ki, bu insanlara pulsuz, parasız, heç bir təmənna güdmədən xidmət edirsiniz. Minnətdaram sizə. Elnurə, anan qaçdı. Anan qaçdı, düzdürmü? Anan qaçdı. Bunu unut, geçsin. Artıq burada nəsə var. Siz deyir ki, mən aliment göndərmişəm, mən saxlamışam. Ana necə baxıb ona? Davam edəkmi? Məhkəməyə qədər gedəkmi? Yoldaşı haradadır? Mən soruşum. Yoldaşından soruşum. Yoldaşı buradadır, efirə çıxmaq istəmir, amma mən... Xahiş edirəm ki, o cür öz həyat yoldaşının arxasında duran, dəstək verən kişiləri alqışlayaq.
o kişiler, bak bu kadına destek veren, onun arkasında duran o kişiye teşekkür ederim ki sonuna kadar hayat yoldaşının yanında oldu. Minnettarım ona. Hardadır? Yaxşı gelsin onu gelene kadar ve Aygün'ün isteyen o oğlan ki var idi. Xəttədi mi? Aygün'le en yakın olan, onun dertleri, sərləri danışdığı o oğlan adının çekilmesini istemir. Danışmak istiyor. Hoş gördük. Alo. Hoş gördük tamam. Sizi. Aygün'le, Aygün sizi sevirmiş, elə mi? Aha, elədir. Siz bir-birinizi sevirdiniz. Aileleriniz de bilirdi bunu. Bəli, bəli. Aileler bilirdi. Bəs Emin hardan peyda olduğunda? Emin hardan peyda oldu? Emin 4 gün içinde peyda oldu. Sözün düzü, əvvəl nə bilim... Necə, biraz hündürdən danışın, sizi eşidim. Aha. Ya, əvvəl yazılmış ki, bazı necə sən, nə bayram mübarək, nə bilə deyilə, bir oğlu kimi yazılmış əvvəl. Bir oğlu kimi. Amma atası deyir ki, onlar yazışmırdı, danışmırdı. Deyirəm də, yazışmırdı, danışmırdı. Deyirəm ki, bir gün yazdı ona, nə bilim, necə sən, bir qızı nə bilim, bunu tanımırdı bu insan. Dedi ki, belə də, yani, çünki uşaq vaxtı onda oturmaya düşmüşmüş, sonra çıxandan sonra indi tanıyıb onu. Ya, belə ondan sonra, iki gündən sonra qayıdıb deyib ki, mən səni istəyirəm, nə bilim, sonra Aygün ötürüb buna bəzi mesajlar atıb ki, yəni, bax da, mənim istədiyim insan var. Aygün də, demə, Aygün bu oğlanın atdığı mesajları sənə oxutdururdu. Ayda, yox, birinci götürüb heç mənə deməmiş, götürüb mənimlə olan danışdıqlarım, atı bu oğlana ki, yəni mənim istədiyim var, əl çəkəsən deyə. Aha. Ondan sonra bu oğlan da həmin yazışmanı əlində saxlayıb ki, sən gedib, yəni ondan ayrılmasan, mənlə qaçmasan, atana göstərəcəm bu yazışmaları. Bu da mənə gəlib deyirdi ki, istəmirəm ki, atam o yazışmaları görsün, başım ağrıyacaq, utanıram atamın yanında. Yəni, o da o yazışmalarla bunu təhdid edib, başqa cür heç bir şey olmayıb orada, başqa heç bir şəkil yoxdur onda. Yaxşı, sən niyə öz evinizdə demədin ki, belə bir şey var və ya məsələn, bir yolla çatdıra bilərdin bu məsələni? Niyə sən gizlətdin? Necə başa düşmədim? Necə? Məni başa düşmədiniz? Başa düşmədim, hə. Hə, yəni mən deyirəm ki, yəni bax bu cür ya artıq Emin yazırdı, onu narahat edirdi. Sən niyə bu qız evindən kiməsə və ya öz ailənizdən kiməsə demədin? Ha? Onu da deyirəm. Mən ona gəldim, dedim ki, getdin anahtı olanıma, dedim ki, mən atılamamı tanıram, dedim ki, mən deyim istəyirsən. Dedi ki, yox demə, mən oğlanla danışmışam, dedim ki, onu da ver oğlanın özü ilə danışırım, verdi nömrəsini, oğlana zəng vurdum. Dedim ki, yana bu nə məsələdir, yana sən onun bir soğ olsan da, ən azından ona qardaş kimi olmalısın. Qayıtdı mənə dedi ki, yox, mən onun qardaşıyam, mən ondan zarafat eləyirəm, mən belə, sonra mənə dedi ki, yaxşı. Necə saat 11-də, 12-də o qaçdığı gün zəng vurdu ki mənə, bir də onunla rahat eləməyəcəm, nəm, nəm, belə. Amma onun səhəsi günü eşitdim ki, qızı qaçırdım. Gecə deməli, həmən gecə var. Saat 12-də sənə 11-12-də zəng elədi ki, daha o qızı narahat eləməyəcəm, hə? Hə, dedi, narahat eləməyəcəm, o mənim bazımdır. Həm gələrəm, sənlə də görüşürəm, söhbət eləyərik, nəm, nəm, belə bu vəziyyətdə. Mən dedim ki, yəni narahat eləyəsinsə, mən gedib onun ailəsinə deyəcəm, dedi, yox, narahat eləməyəcəm. Amma o qızı qorxudur. O qıza da deyirmiş ki, görəm mənlə danışmasan, mənlə qaçmasan, görə məni öldürəcək. Yəni səni öldürəcəkdi. Ayso, yazışmaların hamısında görmüşəm, yazışmalar məndə də var. Oğlan həmən yazışmalarda səndə var. Hamısı da məndədir. Aha, çox yaxşı. Həmən yazışmaları mən istəsəm, sən indi biz efirdən sonra söyləyəcəm, o yazışmaları bizə atsan, çox sevinərəm. Yaxşı, bax deyirsən ki, çox şey yoxdur, amma bu qız necə oldu ki, o oğlana inandı və onun yanına düşdü, getdi, əgər inanır? Yox, deyirəm onda. Mənə yazdı ki, o axşam, qaçmanın üçün axşam, dedi ki, elindən mənə qorxudur söhbətdən sonra. Söhbət böyüyür, qayıtdı mənə dedi ki, əgər mənim yaxşılığımı istəyirsənsə, mənə yazma, o atama anamı, mən atama anama görə eləyirəm, nə eləyirəmsə atama anama görə eləyirəm. Mən atamla anamla qorxudur, nəm qardaşı öldürəcəm, atıb anamı öldürəcəm. Mənlə gəlməsə, aparıb atıb anamı göstərəcəm hər şeyi ki, yəni sənin qızın başqa oğlanlarla danışır. Və qorxudurdu bunu. Ondan sonra həmin gün axşam buna zəng edib ki, biləsivara gəlirəm, başqa bir qız var, onu qatırıcam. Aygün də ondan soruşub ki, kimdir o qız? Deyib ki, heç kim səni tanımazsan, gələcəm, qatırıcam. Aygün sonra deməyib ki, yəni səni qatırmağa gəlirəm. Gələndən sonra onu götürüb qatırıb. Baxmağa, səhər saat 6-da. Qıza deyib ki, alo. Onu başqasını qatırıcam, sadəcə olaraq məndə olan bir dəqiq. Telefonu verəcəm, sən onu siləcəksən, səndən dəvəli
şantaj eləmirəm. Çətin işdir. Qıza deyib ki, sən başqasını qaçıracaqsan, day səndən qurtardı, səni istəməyəcəm də, fakt bu oğlanı istəyirsən sən. Sənə ərimdəki telefonu verəcəm, siləcəksən nömrəni, sözləri. Ondan saat sonra yox, şey deyəcəm. Saat 4-də də qız, niyə, yaxşı, niyə 4-də 6-da çıxır da saat? O, telefonu, ancaq onun əlindən telefonu alıb, onun nömrələ, o sözləri silməkdən sarı, və salam. Hə, bura deyib ki, yəni, gələcəm, sənə şərtim var. Niyə? Biz bununla şərtimiz var idi. Bunlar ikisi məktəbi qutaracaqdı, ondan sonra evlənəcəkdilər. Şərt var idi, bunlar məktəbə oxuyub qutarmayınca, heç bir nişan söhbəti zarada olmayacaqdı. Üzüm üzünə, gözüm gözünə, eldəz, mən sənə nə demişdim? Demişdim ki, Aygün məktəbi qutarmayınca mən qız verməyəcəm. Eldəniz, eşidirsənmi? Eşidirəm, eşidirəm. Demişdin bu sözü? Aha. Səni çağırıb danışmışdım da, demişdim də ki, Eldəniz, Aygündən demirəm istəmə, oğlan qız istəyər, qız oğlan istəyər, ancaq Aygün məktəbi qutarmayınca, Aygün ərək getməyəcək. Aha, demişdim. Aygün özü də oxumaq istəyirdi, Aygün özü də, mən bilirsiniz niyə bu məsələdə, bu ailə... O insan mənə hazırlaşdı, heç bir elə fikir yox idi. Gəlirdi mənə deyirdi ki, qorxuram da, o mənə birdən nəsə eləyər ailə mənə, nə bilim belə. Qorxuram da, mənə nəsə eləyəcək, mən istəyirəm ki, başıma nəsə gələcək, belə-belə şeylər deyirdi mənə. Hmm. Deyirdi ki, yəni, başıma nəsə gəlsə, birinci qorxduğundan gəldi. Aygünə psixoloji olaraq təzik göstərib, psixoloji olaraq şiddət göstərib və Aygün ailəsinin ola bilər ki, ailəsinin həyatına görə narahat olubdur. Biraz o... uşaqdır, o yazışmalara görə... Olduğu ortadadır. Bəli, bəli. Burada şantajın olduğu ortadadır. Burada yəni hər şey fakt ortadadır. Bəli, da, yəni. Bəli. O ifadənin də çox güman ki, təzyiq altında veribdir. Və Aygünə buradan hamı səslənir ki, Aygün artıq hər şey ortaya çıxdı. Qızım, ola bilər ki, Aygün nəyə görəsə çəkinir ki, sonraki taleyinə görə. Ancaq sən orada qalsan, sənin taleyin qaranlıq olacaq, mən, Aygün. Mən inanıram ki, sən məni izləyirsən. Və mən inanıram ki, sən atanın buradakı keçirtdiyi hissləri... Dağ kimi qarxanda dayanır. Yəni, görürsən, o ana bir həftədir yemək yemir. Bir həftədir o qadın sudan başqa heç nə içmir. Sən gəlməyəcəndə and içmişəm. Mikrofon. Sən gəlməyəcəndə and içmişəm. O qardaşım oradan çıx gəlin, mənim qabağımda xayiş etsə də yeməyəcəm. Sənə qarşı sərt eləmişəm sən, Eldənizə verməmişəm sənə. Demişəm, məktəbi qutar, ona sonra verəcəm. Ondan sonra ailə qurarsan. İcazə verməmişəm sənə. Düzdür, mən qədənan olmuşam. Demişəm ki, bu yolundan yox, bu yolundan get. Yəni, icazə verməmişəm, ancaq kitabından məşğul olun. Ya, ona da görə yenə üzr istəyirəm. Gəl, ancaq gəl yenə, oxuma sonda razıyam. Nişanı da verərəm, razıyam. Gedərsiniz bir yerdə nişanlanıb, bir yerdə oxuyarsınız. Bax, görürsən ki, atan da dalında dağ kimi durub, mən də dağ kimi durmuşam, el də durubdu. Fak səndən sarı bu cürə insan, bu cürə oğul səndən dalın sürə dağ kimi durub, o çörək yemir, içmir, ağlayır, özün öldürmək istəyir. Onun qovma qrabəsi yığışıb ki, o özün öldürməsin. Sən hamarın emininin dalında, yanında dayanıbsan, onlardan qorxursan, təzik altında olubsan. Layiq olmayan bir adam üçün. Buraxmırlar da, bu adam buraxılsa mənim yanıma. Bu necə gəlsin? Mənim uşağımı gətirin, atası ilə danışsın, ondan sonra verim sizə. Ana ilə mütləq qıza verməliydilər, valideynə görüş verilməliydi. Mütləq. Aygün, qızım, sən özün bilirdin ki, mən sənə həməşə qızım, həm qızım, həm də sən, mən sənə anam deyirdim. Mən anasız qoyum. Ay. Aygün, ata o boynu büyüdü, bir həftədə sənsiz qalıb. Çünki sən onun hər yerdə boynuna deyirdin ki, mən sənə boynunda ata gəzməsəm. Mən də əlora 17 yaşım var idi, ata onu deyirdin, qızım, sən 7 yaşım var ki, mənim boynuma atlanırsan. Deyirdin, ata, mən sənin boynunda oynamasam, deyirdin, mən ləzət almıram, mən elə bir çıqqılı uşaqam. Sənə deyirdin ki, mən sənin ata deyirdin, mən sənin anonam. Hani sənin analığın, qızım? Mən heç məni qoy kənara. Amma bugünkü günə qədər şantajlar davam edirsiniz. Bəli, bugünkü günə qədər şantajlar davam edir. Telefonda da görürsünüz, hər şeyi görürsünüz. Bugünkü günə qədər də şantajlar davam edir. Mənim uşağım olan əlinin əsarət altındadır. Onlar nə deyirsə, mənim uşağım onu edir. Mesaja baxdım, qarşı tərəfdən.
Eminin qardaşı tərəfindən göndərilən bir mesaja baxdım. Həqiqətən bu ailənin təhlükəsizliyi təmin edilməlidir. 12 yaşlı uşaq hədələnir. Ata mənə dedi. Hətta polisə müraciət etdinizmi? Baldızım gedir dələməyə. Baldızıma da zəng vurublar ki, Akşini oradan çıxmasalar, Aygünü geri alsalar, Akşini öldürəcək. Qıza da belə təzyiq eləyirmiş də. Gəldim sizə, Akşini görmüşəm, Akşini öldürəcəm. Əgər atonu verməsə, sən atonu da boğazın, atonu yatağına sən, anonu yatağına sonra nə bilir ki, onların da boğazını lezve ilə kəsəcəm. Ah, xanım, belə şeylər danışmayın. Olmaz. Belə şeylər danışmayın. Artıq mən Aygünün həyatı üçün də narahat olmağa başlayıram orada. Mütləq bu işi Aygünü gətirmək lazımdır. O ailəni, Aygünü o ailədən çıxarmaq lazımdır. Yoxsa sabah bir neçə il sonra, hətta ən yaxşı variantda biz Çinarə kimi onu axtarmalı olacaq. Mən Emini gözləyirəm. İnanıram ki, Emin gələcək. Yəni, qızı çox ki olmayacaq. İkinci aydan sonra məcbur olub, ya ayaqların qaçacaq. Gündüz, açıq deyirəm, ya ayaqların qaçacaq, ya da mənim qızım özünə məsələyəcək. Xanım, gəl elə eləməyək, gəl elə eləyək ki, Aygün yaşayacaq, Aygün güclü olacaq, Aygün universitet oxuyacaq, Aygün gözəl həkim olacaqdı və ata burada çox ağır vəziyyətdədir, Aygün. Mən artıq bu oğlanla danışandan sonra tamamilə mən... Bir saniyə, xahiş edirəm, xanım, belə şeyləri efirdə, bu sözləri yığışdırın. Arxasında durasınız. Bu həyat nələri unutturur bizə? Mənim bacım dünyasını dəyişəndə anam dedi ki, yəqin mən yaşamayacam. Qardaşlarım dünyasını dəyişəndə, balaca Ləman qucağımızda gedəndə mənim atam dedi ki, mən bundan sonra yaşamayacam. Amma həyat bizə o qədər əzab və əziyyətləri, çətinlikləri unutmağa öyrədir ki, bunu da unudacaqsınız. Amma mən deyirəm ki, Aygün bu şantajlarla gedibsə, bilsin ki, atası onun arxasındadır. Aygün, atan arxandadır. Biz arxanızdayıq sən. Bak, gəl, mənimlə görüş. İndi düz demin mənə söz veribdi. Verilişin bitməyinə az qalıb. İnanıram ki, Emin Aygünlə biraz sonra burada olacaqdır və Aygün etiraflarını eləyəcək. Əgər Aygün mənə desə ki, xoş gedəm xanım, mən özüm öz istəyimlə gəlmişəm. Mən bu məsələni burada qapatacağım. Bu boydan şantajlardan sonra? Yox, mən Aygünlə tək bə tək görüşəcəm. Atası ilə danışsın. Ata ilə da? Bəli, atası ilə danışsın, mən istəmirəm. Bax, mən qəti surətdə yaxın getmirəm heç nəyə də, heç bir şeyə də. Aygün bircə dənə atası ilə danışsın, ondan sonra hər şeydən əl çəkib, İndi gəlir də, Emin mənə söz verib, gəlir. Hə, uşaqlar, bir əlacə taxlayın, görün artıq çatdılar mı? Hə? Çox gözəl. Yəni, indi hər şey Aygündən asılıdır. O şantajdır, nədə artıq faktlarınız var. Bunu bizlər, vəkil Şəfiqə Nağıyeva olacaqdır. Sizin arxanızda dayanmışıq. O qız, 17 yaşlı qız, ərə getməli qız deyil. Təhsil almalıdır. Yetər artıq bu qızları az yaşlı nigaha cəlb eləyirlər. Onlara qarşı, ümumiyyətlə, o nigaha az yaşlı qızları cəlb eləyənlərə qarşı ən ağır cəza verilməlidir. Bugün boşanmaların sayına baxın. Bugün atasız, anasız qalan uşaqların sayına baxın. Uşaq evinə gündə biri gətirib, üç uşağı, iki uşağı mənim üstümə atıb gedir. Hamısı, bax, bu cür... Nəticələridir, bunları nə? Erkən nigahların nəticələridir. 17 yaşlı qız anlamaz ki, ana nədir? 17 yaşlı qız haradan anlayacaq ki, hamiləlik nə deməkdir? Anaya, övlada süd vermək nə deməkdir? Övladı qucağında saxlamaq nə deməkdir? Ailə nə deməkdir? Ərə qulluq eləmək nə deməkdir? Ailənin bütövlüyü üçün güzəştə getmək nə deməkdir? Haradan biləcək? Onun üçün də olmaz. Aygün oxumalıdır. Əslində bu şantajlar üzərində, bax, yazıb orada ki... Neysə, bir dəqiqə, bir dəqiqə. İndi hər halda Emin var, mesajlar var bizə, mən onun hamısını göstərmirəm. Çünki mənə söz veribdilər. Emin mənə bir söz verib, sözün tutmalıdır deyib, Aygünlə gəlirəm. Mən də onu gözləyirəm. Ona görə o mesajları və bir çox faktlar var, onları açıqlamırıq. Gəldisə, Elnurənin həyat yoldaşından asılıdır ki, Elnurə məhkəməyə verəcək, yoxsa verməyəcək. Amma məncə, mənim fikrimi bilmək istəyirsənsə, mən deyirəm ki, ver. Ananı da, atanı da tanı. Ondan sonra ikisinin də üstündən xət çəkərsən, o kişi ilə, o həyat yoldaşından, övladları ilə bərabər gedərsən.
Bir dəqiq. Ömrün axırına heç kadar onu yaşaya bilməyəcək. Onu heç vaxt unutmayacaqdır. Sponsorlarımız haqqında tez məlumatları verim Şahin. Baş sponsorumuz Medeiro Hospitalı 25-28 yanvar tarixlərində göz şöbə uzun müddət Türkiyədə göz şöbəsində çalışmış Profesör Doktor Bəşir Şendilək olacaqdır. Medeiro Hospitalında uşaqlarda və böyüklərdə çəpgözlüyün bərpasını həyata keçirəcəkdir. Bundan əlavə, Medeiro Hospitalının aparıcı cərrahı Profesör Ömər Arikan tərəfindən bütün qarın boşluğu orqanlarının, mədə 12 barmaq, bağırsaq, qaraciyər, öd yolları, nazik və yoğun bağırsaq, cərrahi xəstəlikləri və s. xəstəliklərin cərrahi müalicəsi həyata keçiriləcəkdir. Buyurub Medeiro Hospitalına müraciət edə bilərsiniz. Digər bir sponsorumuz Veraz oldu. Gigiyenik qaydalara riayət etməmə, təmiz yuyulmamış meyvə, tərəvəz, tam bişirilməmiş ət məhsulları qurd xəstəlikləri yaradan əsas faktorlardır. Qurd xəstəliklərinin insan orqanizmində törətdiyi fəsadları nəzərə alaraq bu xəstəliyə qarşı ciddi mübarizə aparılmalıdır. Bu mübarizədə həkimlərin seçimi də təbii ki, dediyim kimi Veraz oldu. Veraz o respublikamızın bütün apteklərində satılır. Siroplar uşaqlar üçün, tabletlər böyüklər üçündür. Digər bir sponsorumuz Merinos'dur. Merinos Mebel Türkiyənin ən məşhur mebel brendidir. Yataq otağı dəstləri, qonaq otağı dəstləri. Yəni inanılmaz keyfiyyət, zövq, gözəllik və ən əsası gözəl bir kampaniya gedir. Bir yataq dəstə alana bir qonaq dəstə hədiyyə edilir. Qiymətlər 2300 manatdan başlayır. Ona görə də qızını köçürmək istəyənlər, evini dəyişmək istəyənlər, yeni mebelləri almaq istəyənlər Merinosa Baybək prospekti 64-də gedin. Siz də bu kampaniyadan yararlanın. Digər bir sponsorumuz Predo uşaq bezidir. Son dərəcə keyfiyyətli olan Predo körpənizə maksimum konfor təmin edəcək. Bu uşaq bezlərinin pambıqdan hazırlanan maya keçirici və bloklayıcı qatları var. İnanılmaz konfortludur. Yəni, qeyd edeyim ki, hava keçirən parçanın üst qatı sayəsində körpəniz gün boyu özünü daha gümrah hiss edəcəkdir. Körpə üçün, dediyim kimi, olduqca konfortlu elastik yan bantlarının sayəsində uşağın hərəkət etməsi də daha rahat olacaqdır. İnanılmaz quru və son dərəcə elastikdir. Digər bir sponsorumuz bu tam çaylardır. Yəni, çay çox önəmlidir insan orqanizması üçün. Necə su, eləcə də çay. Elə deyilmi doktorumuz? Elədir. Ona görə çay da içməliyik. Bu tam çayları çox keyfiyyətlidir, tam təbii tərkiblidir və fitness çayları da var. Digər bir sponsorumuz Narın Uşaq Psixologiya Mərkəzidir. Qeyd edeyim ki, autizm, kəkələmədən, nitqdə problemlər, yaddaşda problemlər, serebral ifliş kimi xəstəliklərdən əziyyət çəkənlər gedə bilərsiniz Narın Uşaq Psixologiya Mərkəzinə. Xalqlar dostluğunda, gənclikdə, Gəncədə, 9-cu mikrorayonda Narın Uşaq Psixologiya Mərkəzinin şöbələri var. Digər bir sponsorumuz Sonsuzluq Mərkəzi. Ayten Səfərovanın rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzidir. Azərbaycanda əgər kimsə, mənim də övladım olsun, niyə illərlə mən anası bir övlad kimi desinlər ki, ay, filan ananın uşağı yoxdur deyə düşünən biri varsa, o ailənin övladı yoxdur deyə düşünən bir ailə varsa, gedə biləcəyiniz tək ünvan Ayten Səfərovanın rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzidir. Mən belə həmişə demişəm ki, 2018-ci ildə bizim sənaqdaramın devizi bu olacaqdır. Uşaqsız heç bir ailə qalmasın, uşaqsız heç bir ailə qalmasın deyiriksə də Ayten Səfərovanın rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzinə gedəcəyik. 050-455-8282 nömrəsi və ginekoloji problemləri olanlar da gedə bilər. Elnurə. Axtarırama gəldi. Qardaşım Namik və onun ailəsini axtarıram. 20 il əvvəl ayrı düşən qardaşlar qovuşacaq. Namik hardadır? 19 yanvar saat 15:25-də Sən Axtarıram-da. Sən ki, həyat yoldaşım icazə verərsə, hansı sözü deyərsə mən ona gedəcəm. Hə? Birinci sənə əhsən ki, sən həyat yoldaşına bu dərəcədə hörmət eləyirsən. Mən səni alqışlayıram. Sənə qalan o uşaqların və həyat yoldaşının. O ananı sil bugündən at. Ana buradakı konsertini gördü tamaşaçılar. Hələ bəzi şeyləri də mən Şahin deyərək sildirdim. Etiraf edim də. Çünki elə ifadələr var ki, elə sözlər var ki, başqalarından fərqli olaraq. Nə reyting üçün, nə danışılması üçün mən onları efirə vermirəm. Çünki efirə sizlərlə bərabər... Necə? Lüğətdə olmayan sözlər ki var, onu bəziləri görürəm, bəzən efirdə gedir, mən utanıram. Niyə mən onları efirə vermirəm? Çünki sizinlə yanaşı efirdə mənim axsaqqal atam da, anam da, bacım da evdə oturub mənə baxır. Ona görə burada efirə gedən bəzi fikirlər var ki, öz ailəmizə layiq bildiyimiz fikirlər efirə gedə bilər.
Sən də ananın buradakı konsertini ən azı bu studiyadakı tamaşaçılar gördü. İndi həyat yoldaşının da son söz. Nə deyirsən, verək məhkəməyə? Versin məhkəməyə, versin. Yəni, mən nətər şey elədim. Bugün anasına dedim ki, sütun yoxdur, çıxıb studiyaya. Anasını gətdim, o kişinin də sütu yoxdursa da, bəli, bugünkü günü gələrdi, öz məharətini göstərərdi. Aydındır. Yəni, verin məhkəməyə. Şəfiqə xanım. Eləsin ki, atası dövləm yəni. Məki, sizsiniz. Və sənin sonuna qədər də arxanda duracaq. Atalıq müəyyən ediləcəkdir. Bəhmən Elnurənin atasıdır, yoxsa yox. Sonuna qədər sənin yanındayıq. Və mən sonuna qədər də sizin yanınızdayam. Aygün mənimlə tək və tək görüşmək üçün Emin zəng etdi, buradadır əziz tamaşaçılar.